Sabahınız xeyir olsun. Mədəniyyət kanalında, paytaxtımızda, bölgələrimizdə, Azərbaycanın şimalı, cənubu, şərqi və qərbində bütün soydaşlarımızı uğurlu sabah münasibəti ilə hamınız sabahınız xeyir olsun. Sizləri salamlayırıq. Səhər çağında bərabərik və bugünün özəlliyi, bugün bizə dəvət etdiyimiz qonaqlarla bərabər xüsusi təqvimə və baş verən hadisələrə diqqət yetirəcəyik. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. 20 sentyabr tarixində xoş gördük hər birinizi və elə həmkarımın qeyd etdiyi kimi bugünə və bundan öncə ötən günlərdə baş verən hadisələrə toxunacağıq bugünkü proqramımızda. Odur ki, yaxın 3 saat ərzində ekrana yaxın əyləşin, baş verən hadisələri çalışacağıq ki, qonaqlarımızla birlikdə geniş ətraflı təhlil eləyək. Və təbii ki, baş verən hadisə ilə bağlı Azərbaycan televiziyası da xüsusi həftəlik olaraq proqramını dəyişiklik edib. Yəni, qarşıdakı nəzərdə tutulan proqramda bəzi dəyişikliklər məlum hadisələrlə bağlı həyata keçirilib və Azərbaycan televiziyası, İdman Azərbaycan mədəniyyət kanalında nəzərdə tutulan bəzi proqramların vaxtı dəyişdirilərək digər məqamlarda tamaşaçıların diqqətinə çatdırılacaq. Amma biz hər zaman məlum hadisələrlə bağlı, həyata keçirilən proseslərlə bağlı çalışacağıq ki, mütəmadi olaraq rəsmi şəkildə baş verən hadisələri efir vasitəsilə siz tamaşaçılara ötürək. Odur ki, bizim efirləri izləməkdə davam edin və baş verən dəyişikliklərdə Azərbaycan televiziyasının tamaşaçıları, mədəniyyət kanalının tamaşaçıları mütləq bu barədə məlumatlandırılacaq. Və bəli, ötün günlərdə baş vermiş hadisə Xocavənddə erməni terror qruplaşmasının törətdiyi bu hadisə nəticəsində şəhidlərimiz oldu, itkilərimiz oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaralı hərbiçilərimizə isə şəfa diləyirik. Ümumiyyətlə, terror istənilən anda nifrətə layiqdir. Dünyanın hansı yerində baş verirsə, bu sözsüz ki, bir mənalı buna adekvat cavab olmalıdır. Əfsuslar olsun ki, dünya ictimaiyyəti bir qədər bu məsələyə çox ləng tərpənir. Çünki terora qarşı mübarizə, minalanmış ərazilərin təmizlənməsi məsələsi nə qədər ləngiyirsə, bir o qədər insanlar, yer üzündəki insanlar ziyan çəkir. Eləcə də bizim Qarabağ bölgəsində xüsusilə minalanmış ərazilərin xəritələrinin tələb olunması və dəfələrlə sülh şəraitində buna bir çözərək bu məsələyə aydınlıq gətirilməsi təklif olunsa da qarşı tərəfdən adekvat cavab olmadı. Və əfsuslar olsun ki, baş verən proseslər bunu labüd elədi, legitim elədi və biz proqramımız boyunca ötən gün baş verən və antiterror, lokal antiterror tədbirlərindən geniş şəkildə söhbət salacaq. Bəli, əziz tamaşaçılarımız, sırada irəliyən dəqiqələrdə bununla bağlı sujetlərimiz də olacaq və odur ki, bax elə istəyirəm ki, növbəti sujetimizə keçid alaq, məhz vətənpərvərlik, qəhrəmanlıq mövzusu ilə bağlı olaraq. Çünki istər dərsliklərimizdə, istər mədəniyyət sahəsinin, mədəniyyətin digər bütün sahələrində qəhrəmanlıq xüsusi formada təbliğ olunur deyərdim. Və onun nəticəsidir ki, məhz bu təbliğatın nəticəsidir ki, Azərbaycan məhz öz şanlı, haqlı savaşında zəfər qazandı. Və mədəniyyətin elə digər qolları demiş ki, musiqini də xüsusi vurğulamaq lazımdır. Belə nümunələr Azərbaycan mədəniyyətində, musiqi mədəniyyətində olduqca çoxdur və düşünürəm ki, qəhrəmanlıq nümunələri çox olduqca, vətənpərvərlik nümunələri geniş şəkildə təbliğ və təşviq edildikcə, bu Azərbaycan mədəniyyətində xüsusi bir şanlı səhifə yaradır. Musiqidə vətənpərvərlik, qəhrəmanlıq motivləri əməkdaşımız Nərmin Aslanın təqdimatında bərabər izləyək. Vətənpərvərlik dərin, müqəddəs və ənülvi hisslərdən, duyğulardan biridir. Bu mövzu incəsənətin bir çox sahələrində öz əksini tapıb. Əzəl gündə musiqimizdə vətənpərvərlik, milli ruh, mənəvi dəyərlər əsas meyar alıb. Vətənpərvərlik mövzusu xalqımızın milli qürur hissini, bədii düşüncəsini, eyni zamanda da keçdiyimiz bu tarixi yolun
əksində əhəmiyyətli rol oynayır. Əgər biz tariximizə nəzər salsaq, görərik ki, daha Üzeyir Hacıbəyli öz yaradıcılığında məhz vətənpərvərlik ruhunda yazılmış əsərlərə xüsusi önəm verirdi. Əlbəttə, onun qoyduğu bu ənənələr daha sonra bizim müasir dövrdə bəstəkarlıq məktəbimizə də təzahür edir. Xüsusilə son dövrdə, 2-ci Qarabağ müharibəsi dövründə bizim bəstəkarlarımız səy ilə çalışmış və əlamətdar, tarixdə iz qoyacaq əsərlər ərsəyə gətirmişlər. Vətənpərvərlik tərbiyəsində musiqidən, onun mənəvi təsir gücündən həmişə istifadə olunub. Belə mahnılara, əsərlərə hər zaman ehtiyac var. Çünki vətənpərvərlik ruhda yazılan musiqilərin gənclərin milli mənliyinin formalaşmasında oynadığı rol misilsizdir. Küləkdən soruşursan oğlundan nə xəbər? Məni yola saldığın həsrətli izlərlə Hərdən pıçıldaşırsan, əlbət bir gün gələr. Qarabağ hadisələri zamanı bir çox bizim bəstəkarlarımız marşlar, mahnılar, nəinki marşlar, mahnılar. Onu da qeyd eləmək istəyirəm ki, bizim görkəmli bəstəkarımız Firəngiz Əlizadə Qarabağ mövzusunda İntizar operasını yazıb. Mən də 90-cı illərdən başlayaraq bir çox vətənpərvərlik mövzusunda əsərlər yazmışam. Bu əsərlər həm şəhidlərimizin, həm də bizim qələbəmizin əksi və təzahürü yolunda əvəz olunmaz tarixi əhəmiyyətə malikdir. Çünki biz gəncliyimizi, böyüməkdə olan gənc nəslimizi məhz bu ruhda böyüməli, böyütməli, onlara daima vətən. Vətən eşqi içimizdəki sevgidən, ən ali hissdən başlayır. Azərbaycanın cəsarətli və mərd oğulları vətən eşqi ilə silinməz, əbədi bir tarix yazdı. Bugün biz canlı tarixə şahid olub, dastanlara qəhrəman olacaq igidlər tanıdıq. Bundan sonra hər bir sahədə olduğu kimi, musiqimiz də onların adı və şücaəti ilə daha da zənginləşəcək. Nərmin Qocayeva, Orxan Ağazaydə, Səhər Çağı. Səhər tezdən Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti hərbi təhribat törətmişdir. Azərbaycan ordusu geniş miqyaslı əks hücum əməliyyatına başlamışdır. Ermənistanın hərbi təhribatı planlaşdırılmış təhribatdır. Demişdim ki, təcavüzkər dövlət dayandırılmalıdır. Onlar yeni müharibə hazırlaşırlar. Bizim mövqeyimiz beynəlxalq hüquqat və ədalətə əsaslanır. Biz öz torpağımızda vuruşuruz. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında düşmənə sarsıcı zərbələr edir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi? Ermənistan işğalçı dövlət və işğala son qoyulmalıdır və son qoyulacaq. Biz haqq yolundayız, bizim işimiz haqq işidir və biz zəfər çalacağız. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.
Hər tariximiz qəhrəmanlıq səlnaməsidir və bu tarix əbədləşir, gələcək nəsillər üçün bir örnək nümunəyə çevrilir. Mədəniyyət sahəsində də elə nümunələr var ki, əsrlər keçsə də, illər dəyişsə də, onlar öz təravətini itirmir və olduğu kimi tarixə həkk olunub, hətta gələcək nəsillər heyranlıqla tamaşasına səbəb olur ki, onlardan biri haqqında biz artıq uzun müddətdir. Proqramımız boyunca tamaşaçılara məlumat vermişik, danışmışıq. Bu, dünya şöhrətli bəstəkar, akademik və tanınmış bəstəkarımız, sevilən bəstəkarımız Arif Məlikovun Məhəbbət Əfsanəsi baletidir ki, uzun illər fasilədən sonra nəhayət ki, doğma paytaxtımızda onun nümayişi yenidən baş tutdu. Bəli, mən Seydir Əliyev sarayında baş tutdu bu Məhəbbət Əfsanəsi baleti. Unudulmaz təqdimatda Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının truppasının və Azərbaycan Dövlət Rəqs Ansamblinin artistləri ilə yanaşı xarici teatrlardan dəvət olunan salistlər də yer alıb. Qeyd edək ki, Arif Məlikovun şah əsəri olan Məhəbbət Əfsanəsinin Heydər Əliyev ilində təqdim olunması təsadüfü deyil. 2023-cü il dahi şəxsiyyət, Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü, görkəmli bəstəkar Arif Məlikovun isə 90 illik yubileyidir. Ümummilli lider Heydər Əliyev görkəmli bəstəkar Arif Məlikovu bir sənətkar və insan kimi həmişə yüksək dəyərləndirirdi. Arif Məlikov isə ümummilli lider Heydər Əliyevə sevgi, ehtiramını öz yaradıcılığında da əks etdirir və bəstəkarın Əbədiyyət adlı 8-ci simfoniyası məhz Ulu Öndərə ithaf olunub. Arif Məlikov musiqisi özü bir bayramdır, təntənədir. O ki, qaldı Məhəbbət Əfsanəsi simfoniyasının paytaxtımızda nümayişi. Artıq ora gedən və bu baletin nümayiş olunan bütün konsert proqramı boyunca baletin nümayişindən sonra böyük bir təəssüratla ayrılanlar. Bəli. Sosial şəbəkədə də bu haqda paylaşdılar. Həm şəkillər, həm videolar. Çox dünyanın dörd bir yanını gəzib bu balet. Və çox böyük ajitajla da qarşılanan və nəhayət çoxdan da arzulanırdı ki, paytaxtımızda da olsun, nəhayət baş geyimlər, tutdu. Bəli. Xüsusilə də yeni təqdimatda, yeni tərtibatda çox gözəl idi, gözəl də əks olundu və düşünürük ki, nəhayət ki, bu nümayiş baş tutdu. Bəli, əziz tamaşaçılar, davam edirik və az əvvəl mədəniyyətimizdə, xüsusilə musiqimizdə qəhrəmanlıq mövzusundan danışdıq, onun təbliğindən danışdıq, vacib nüanslardan biridir və ən vacib məqamlardan da biri isə dərsliklərimizdə vətənpərvərlik mövzusudur ki, gələcək nəsilləri vətənpərvər ruhda, vətənə sevgi dolu ruhda böyütmək üçün. Məhz bu da xüsusi diqqət ayrılan məqamlardan biridir. Odur ki, bununla bağlı bizim maraqlı bir sürətimiz olacaq. Dərsliklərdə zəfər çaldığımız o qalibiyyət günlərinin dərsliklərdə uşaqlara yenidən bir tarix dərsliyi kimi öyrədilməsi bu yaxşı bir tədbir, yaxşı bir nüansdır və qarşıdakı sürətdə də məhz bu məsələlərə toxunulub. Gəlin bir gezləyək. 27 sentyabr. Qəhrəmanlıq səlnaməmizin başladığı şanlı tarix. 44 gün davam edən vətən müharibəsi Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Bu qələbə, şanlı zəfər bir sıra sahələrdə köklü dəyişikliklərə gətirib çıxardı. Elə bu dəyişikliklər təhsil sahəsində də öz sözünü dedi. Dərsliklərlə bağlı bir sıra dəyişikliklər də baş verdi. Maraqlıdır, qazandığımız möhtəşəm zəfər tariximizlə əlaqədar olaraq dərsliklərdə nə kimi dəyişikliklər olub? Zəfər tariximiz, işğaldan azad olunmuş torpaqlarımızın coğrafiyası, milli mədəni irsi, nəinki Azərbaycan tarixi dərsliklərində, həmçinin coğrafiya, biologiya, həyat bilgisi digər dərsliklərdə də yer alır. Zəfər tarixi kursu üzrə hazırlanmış dərs vəsaitində də
zəfər tariximiz çox geniş yer almışdır. Məqsədimiz şagirdlərin milli mənəvi ruhda, vətənpərvər ruhda, millətini, dövlətini, vətənini sevən, onun inkişafı üçün çalışan vətəndaşlar yetişdirməkdir. Dərsliklərdə olan ən gözəl dəyişiklik isə məzmunla bağlıdır. İndiyə dək bu torpaqların işğal tarixi haqqında məlumatlara rast gəlirdiysə, artıq bu məzmun tamamilə dəyişib, yeni, şanlı tarixlərlə əvəz olunur. Bununla yanaşı, azad edilmiş torpaqlarla bağlı atılacaq addımlar da dərsliklərdə yer alır. Tarixi torpaqlarımızı işğaldan azad etməyimiz uşaq ədəbiyyatına demək olar ki, bir rəng qazandırmışdı, yeni rəng çalarları gətirmişdi. Elə bil ki, bu mövzuya təşnə kimi müəlliflər Qarabağ mövzusuna, Qələbə mövzusuna dönə-dönə müraciət edirlər. Və bu mətnlərin, yeni yaranan bu bədii nümunələrin biz dərsliklərdə əksini də müşahidə edirdik ki, yəni son illərdə bu zəfərlə bağlı yaranan əsərlər artıq bizim dərsliklərimizdə əvvəlki mətnlərlə əvəz olunur. Qeyd edeyim ki, son illərdə yaranan uşaq ədəbiyyatı artıq əvvəlki illərdəki kimi təkcə təsvir, tərənnüm, maarifləndirmə xarakteri daşımır. Eyni zamanda bu əsərlər milli məfkurənin, Azərbaycançılıq ideologiyasının formalaşmasına təkan verir. Torpaqlarımızın işğaldan azad olunma tarixləri və xalqımızın, dövlətimizin bu sahədə əldə etdiyi uğurları şagirdlərimizə çatdırmaq, yeni nəsli vətənpərvər ruhda böyütmək xalqın qarşısında duran ən vacib vəzifələrdən biridir. Fidan Eldarova, Mirzə Abbasov, Səhər Çağı. Bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. İmzalanmış üçtərəfli bəyanat məsələnin həlli istiqamətində hesab edirəm ki, son nöqtə olacaq. Bu bəyanat Ermənistanın hərbi kapitulyasiyası deməkdir. Şuşanın azad edilməsi, noyabrın 9-unda 72 yaşayış məntəqəsinin azad edilməsi və sentyabrın 27-sindən bu günə qədər 300-ə yaxın yaşayış məntəqəsinin azad edilməsi Ermənistan ordusunun belini qırır və məcbur olub Paşinyan bu bəyanata öz imzasını atdı. Bu qələbəli düşməni məcbur etdi ki, Ağdam, Laçin, Kəlbəcər rayonları bizə siyasi yollarla qayıt. Hər kəs bizim gücümüzü gördü. Hər kəs bizim dəmir yumruğumuz nədir, anladı. Ona görə qovmuşuq onları. Əcəb də eləmiş. Bugün böyük qürursu ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!
Bəli, efrimiz devam edir, əziz tamaşaçılarımız. Bir daha sabahınız xeyir olsun. 20 sentyabr tarixini yaşayırıq. Məhz bu tarixə nəzər yetirəcəyik, daha dəqiq desək, 29 il bundan öncəyə qayıdacaq. Əsrin müqaviləsinin imzalamasından 29 il ötür. 1994-cü il sentyabrın 20-si müstəqil Azərbaycan dövlətinin inkişafında tarixi mühüm bir gün oldu. Və həmin gün xalqımızın ümumili lideri Heydər Əliyevin rəhbərliyi ilə hazırlanmış və bütün dünyada əsrin müqaviləsi adı ilə tanınmış neft kontraktları imzalandı. Və bu müqavilələr Azərbaycanın neft və yeni iqtisadiyyat tarixinin şanlı səhifəsini açdı. Əsrin müqaviləsinin imzalanması ilə Azərbaycan öz nefti ilə yeni status qazanaraq, uzaq görənli ilə gələcək enerji siyasətinin konturlarını müəyyənləşdirdi. Əsrin müqaviləsi Respublikamızın salnaməsinə yeni neft strategiyasının şanlı səhifəsi kimi yazılıb. Bu müqavilə həm karbohidrogen ehtiyatlarının miqdarına, həm də qoyulan sərmayələrin həcminə görə dünyada bağlanan ən iri sazişlər siyasına daxildir. ...29 il öncə bu müqavilə imzalananda hələ bir qədər tərəddüd edən və nə üçün bunu əsrin müqaviləsi adlandırdılar deyən şəxslər sadəcə düşünmədilər ki, gələcək təkcə ölkənin deyil, ölkədən kənarda qeyri-neft sektorunun inkişafında da bu əsrin müqaviləsinin oynadığı rol hansı dərəcədə əhəmiyyətli və mühüm oldu. Buna görə də əsrin müqaviləsi deyiləndə təkcə Azərbaycan iqtisadiyyatı deyil, energetika və qeyri-neft sektorunun inkişafının mühüm amilləri diqqət çəkir və demək olar ki, Azərbaycanın indiki iqtisadi qüdrətinin bu vəziyyətdə olması və gələcək tikinti, quruculuq, abadlıq işlərinin təməl daşı məhz əsrin müqaviləsindən başlanır. Və o tarixi 29 il vaxt ayırır bizdən və düşünürəm ki, qarşıdakı süjetdə də bəzi məqamlar var ki, kontraktda imzalanan və diqqət yetirdiyimiz bir çox nüanslar orada öz əksini tapıb. Odur ki, elə süjetimizi izləyə, həmin məqamlara birgə nəzər salaq. 1994-cü il sentyabrın 20-sində əsrin müqaviləsinin imzalanması ilə yeni neft strategiyası və doktrinası irəli sürüldü. Bununla da dünyanın bir çox şirkətləri ilə Xəzər dənizində ilk dəfə olaraq neft və qaz yataqlarının birgə istismarına başlanıldı. Qısa zamanda Çıraq 1 ilk hasilat platformasının istifadəyə verilməsi, Bakı-Novorossiysk neft kəmərinin bərpa edilməsi, Bakı-Supsa yeni neft boru kəmərinin tikilməsi, Dədə Qorqud, İstiqlal, Qurtuluş kimi nəhəng dəniz qazma qurğularının istifadəyə verilməsi də bunlardan biriydi. Bir çox ölkələr bura xarici şirkətlər də müqavilə bağlaya bilmirlər ki, inam yoxurdu xarici şirkətlər. Amma Ulu Öndər o dövrdə bu iqtisadi münasibətlər qura bildi və ən burada maraqlı məqam ondan ibarətdir ki, o dövrdə neftin qiyməti kritik aşağı qiymətə düşdü. Qısa müddət ərzində neftin qiyməti artmağa başladı, neftin qiyməti o dövrdə 4 dollardan 140 dollara qədər artdı və hesab edirəm ki, məhz o dövrdə o müqavilələrə bağlandığına görə bizim bölgəmiz iqtisadi müstəqillik qazanmağa başladı. Neft strategiyası və bugün Azərbaycanın enerji təhlükəsizliyində oynadığı rol və bu təkcə regionla bağlı deyil, hətta Avropanın, Amerika Birləşmiş Ştatlarının belə qeyd etdiyi kimi Azərbaycanın regionda oynadığı enerji təhlükəsizliyi və qlobal dünyada gedən prosesləri də bir daha Azərbaycanın o vaxtında və o zamanında qoyulmuş addımların məntiqi nəticəsini biz görə bilirik. Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Azər-Çıraq günəşli, Şahdəniz yataqlarının işlənilməsi, Bakı-Tbilisi-Ceyhan əsas ixrac boru kəmərinin və Şahdəniz yatağından təbii qazın ixrac boru kəmərinin tikintisi və istismara verilməsi ilə bağlı müqavilə üzrə aparılan işlər artıq həlledici mərhələyə daxil olur. Azərbaycan enerji mənbələrinin şaxələndirilməsi istiqamətində əsas enerji ixracatçısıdır. 94-cü ildən bu tərəf əsası qoyulmuş və
dünyanın bir neçə brend şirkətlərinin bura gəlməsi və burada çalışması və həmin şirkətlərin o təmsil etdiyi dövlətlərin Azərbaycanla iki tərəfli münasibətləri və bu münasibətlərin fonunda Azərbaycanın oynadığı rol və enerji təhlükəsizliyində və digər infrastruktur layihələrin həyata keçməsinin bariz nümunəsidir. 4 əsas layihə üzrə reallaşdırılan Cənub Qaz Dəhlizi, Şahdəniz 2 uğurlu neft siyasətinin davamıdır. Cənub Qaz Dəhlizinin birləşdirici halqası olan TANAP dünyanın ən böyük qaz kəmərlərindən biri olması ilə diqqət çəkir. Bütün bu layihələr Ulu Öndər Heydər Əliyevin neft sahəsinə göstərdiyi diqqət və qayğının davamı olaraq Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Məhz bunun nəticəsində Azərbaycan iqtisadiyyatın bir çox sahələrində olduğu kimi dünya bazarında da öz sözünü deməyi bacarır. Və qara qızılı ilə şan şöhrət tapan Azərbaycan, Azərbaycan nefti hər zaman dünya siyasi arenasında, iqtisadi arenasında öz çəkisinə görə fərqləndi. Və bir neçə tanınmış dünya şirkətlərini məhz Azərbaycanda əsri müqaviləsinə imzalanması bu gələcəyə hesablanmış bir addım idi ki, indi də biz onun bəhrəsini görürük. Bəli, hal-hazırda nəticəsini də görürük. Bəzi tamaşaçılar, Nalə, neft deyəndə adətən insanın göz önünə biraz qara, insanın əli üstü çirklənən bir məhlul kimi canlanır göz önündə, amma neftdən yaranan gözəl əl işləri də var imiş, neftdən və neft məhsullarından. Elə bugündən bağlı olaraq studiyamıza maraqlı qonağımız təşrif buyurub. İstəyirəm ki, qonağımıza keçidi alaq və o qonağımızın əl işlərinə, məhz neftdən və neftdən hazırlanan məhsullarla gözəl əl işləri hazırlayıb, onları bir gezdiyək tamaşaçılarla. Studiyada bizimlə bərabər rəssam Elnarə İskəndərovadır. Salamlayırıq. Hoş sabahınız xeyir. Elnarə xanım. Hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Bir nüansı xüsusi qeyd edəcəm söhbətimizə başlamamışdan öncə. Çünki bu vacibdir. Biz Elnarə xanımı rəssam kimi təqdim etdik. Amma Elnarə xanım həm də neftçidir. Neftçi əvvəllər... 9 il neft şirkətində çalışmışsınız. Neftçi kimi çalışmışsınız. Və onun da çəkdiyi rəsm əsərləri indi işlədiyi... Tablo birbaşa neftlə. Bu hal-hazırda neftdir ya neftdən? Neftlə, yağlı boya ilə sintezələnmişəm. Amma tək neftlə də işləyirəm. Orada var. Bunlar tək neftlə. Mən neft deyəndə tək elə göz önünə gələn bayaq qeyd etdiyim kimi. O insanın üstünü çirkləndirən bir maye deyil. Gözəl əl işləri də yaratmaq olur. Elnarə xanım, hansı peşəni daha çox sevirsiniz? Rəssamlıq sizi daha çox cəlb eləyir yoxsa neftçi olmaq? Neftçi olsam da, yəni, mədəniyyətə də baxırdı. Orada, yəni, neft şirkətinə baxdığına görə elə rəssam kimi çalışmışam. Artıq çalışdığınız sizin əl işləriniz var idi. Bəli, bəli. Orada da neft məhsullarını? Yox, onda neftlə işləmirdim. Onda yəqin yağlı boya ilə işləmişsiniz? Onda yağlı boya ilə işləyirdim, akrillə işləyirdim, akvarellə və s. Daha etid barlift də işləmişəm. Amma... belə deyək də, neft şirkətindən çıxandan sonra, bir müddət sonra artıq uzay neftlə... O neftə bağlılıq sizi çəkdi də, belə deyək. Hətta mən İsveçrədə sərgim olub, orada da neftlə çıxış eləmişəm. Azərbaycanı təmsil eləmişəm. Hiss eləmir, amma studiyamızda çox qəşəng qoxu var. Bu neft qoxusunu sevən insanlar üçün məncə çox müsbət bir şeydir. Ümumiyyətlə, əksər insanlar xoşlayır bu neft məhsullarının ətirini, qoxusunu. Yeri gəlmişkən, studiyamızda elə tabloları hamısının müəllifi Elnarə xanımdır və müxtəlif mövzularda tablolar var. Hətta bizim zəfər tariximizi əks etdirən Şuşa qalasını və Qarabağ atlarını həkk eləyən bu tablonun özü də çox maraq doğurur. Həmin o da neftdən işlənib, yoxsa yox, boya. O yağlı boya. Elnarə xanım, bunu yəqin ki, zəfərdən öncə çəkmişsiniz. Yox. Zəfər ərəfəsində. Zəfər ərəfəsində çəkmişsiniz. Hətta mən zəfər ərəfəsində, daha doğrusu müharibə gedən müddətdə mən evimin çölündə tələbələrimlə Qarabağ Azərbaycanlı və Qarabağ mövzuları çəkmişdim. Mənzərələri və s. Daha qonşu kanallardan gəlib bizi çəkmişdilər. Bəli. Baraqlıdır və fərqlidir. Paytaxtımız haqqında... Paytaxtımızı neftlə təsvir eləmək məncə tam yerinə düşmüş bir ideyadır.
Bosa qalmadı. Bak burada Qız Qalası və xüsusilə də neftin rəngini ifadə edən bir tablodur. Bu da maraqlıdır. Neft qoxulu özü artıq ağacları örür. İlnar xan, biz sizinlə ümid söhbətimizi davam etdirəcəyik. Çünki danışılası sözümüz çoxdur. Həm tabloların mövzusu bizi buna vadar edir. Həm də işlənmə üsulu özü maraqlıdır. Çünki neftlə işləyən rəssamlar bəlkə də çox nadir hallarda tapılan bir... Xanım mənəm tək. Tək xanım sizsiz. Kişi xanım. Metodu işləyən çoxdur, xanım tək. Neftdən işləyən rəssam. Mən sizi yeganə tanıdığım sizsiz. Yəni, bəlkə ola bilər məlumatımız olmasın bu barədə. Redaktorumuz deyir ki, var. Yəni, İncəsənət sayəsində. Xanım görməmişim, yalan deyirəm. Hətta İncəsənət və Mədəniyyət Universitetinin tələbələri də neft məhsulları ilə rəsim işləyirlər. Ola bilər, təzə başlayıblar. Yeni başlayıblar. Uğurlar arzuluyuruq sizə. Bugün efrimizdə bu tablonu tamamlayacaqsınız. Yenidən həm söhbət olacaq, əziz tamaşaçılar. Amma ölkəmizdə bir neçə nüfuzlu tədbirlər baş tutub, tutmaqdadır. Və ən tez məlumatı da çalışırıq ki, biz sizə çatdıraq bu barədə. Növbəti bir dünya miqyaslı bir tədbir baş tutacaq. Bəli. İlk dəfə Azərbaycanda oktyabr ayında bal rəqsləri çempionatı beynəlxalq şəkildə həyata keçiriləcək ki, bir çox ölkələrdən tanınmış cütlüklər məhz bu çempionatda iştirak etmək üçün paytaxtımıza gələcəklər və düşünürəm, bizim də bal rəqsi ilə kifayət qədər məşğul olan cütlüklərimiz var. Onlar da öz xoreografik nümunələrini nümayiş elətdirəcəklər. Hətta ailələr də tanıyıram. Ailələr də bu. Ailədir, həm də ki, bal rəqsləri ilə məşğul olur. Bəli, öz həyat yoldaşlarından mən neçə nəfər tanıyıram ki, məşğuldular. Həqiqətən də gözəl mənzərəsi var. Amma çempionatın qalibi də olacaq, mükafatlandırılacaqlar. Məlumatı isə geniş şəkildə qarşıdakı xəbərimiz var rubrikasında eşidəcəyik, biləcəyik. Azərbaycanda Ulu Öndər Heydər Əliyevin 150 yübileyinə həsr olunan silsilə tədbirlər və festivallar davam etməkdədir. Ölkəmizə ilk dəfə təşkil edilən bu tədbirlərdən bəziləri isə tarixi baxımından böyük əhəmiyyət kəsb edir. Onlardan biri də 28-29 oktyabr tarixlərində Bakıda keçiriləcək bal rəqsləri üzrə dünya çempionatıdır. Azərbaycanda təşkil olunacaq tədbirlə bağlı konferans isə Abşeron Marriott otelində baş tutub. İlk dəfə Azərbaycanda dünya çempionatı keçiriləcək rəqs üzrə. Burada böyük bir mübarizə gedəcək, amma bu xoreografiya sənəti üçün çox önəmlidir. Bu möhtəşəm bir bayramdır, festival olacaq. Belarusiyadan böyük bir kamerna orkestr gələcək və kamerna orkestrın ifası ilə bizim bəstəkarlarımızın mahnıları səslənəcək və ümid edirəm ki, bu dəfə Azərbaycanda mədəniyyətin ilk müasir rəqsdə, demək olar müasir rəqsdə ilk dəfə böyük bir addımlar olacaq. Konferans iştirakçıları öz çıxışında bal rəqsləri üzrə dünya çempionatının ölkəmiz üçün əhəmiyyətindən bəhs ediblər. Onlar həmçinin dünyanın ən yaxşı cütlüklərinin təqdim ediləcəyi turnirdə 5 qat dünya çempionları və rəqqasların da çıxış edəcəyini vurğuladılar. 30-dan çox ölkənin iştirak edəcəyi çempionatda müxtəlif rəqs nömrələrinin nümayiş olunacaq. İlk növbədə onu qeyd edeyim ki, bu birliyi rəhbərlik eləyən insanlar belə deyək, çox peşəkar səviyyədə olan bir insanlardır. Yəni, Respublikanın xalq artistləri, dünya çempionları, o insanlar ki, illərdir Azərbaycan mədəniyyətini dünya səviyyəsində təmsil edən insanlardır. Burada böyük bir rol oynayır ki, bu birliyin gələcəyi artıq bəllidir ki, peşəkar insanlar hər zaman öndə olurlar. Mən sizə deyim ki, haradasa bir 300-ə yaxın iştirakçı gözlənilir. Yəni, bu gündən günə artıq hələm öndə bir ayımız var. Yəni, belə deyək, insanlar əlaqə saxlayırlar, müraciət edirlər, qeydiyyatdan keçirirlər. Bu, bir sənədləşmə işidir. Biz haradasa bir 4 gün, 5 gün qalmış yarışa artıq yekun bir fikir söyləyə bilərik. Təşkilatçıların əsas hədəfləri arasında bu çempionatla Azərbaycanın mədəni dəyərlərini daha da gücləndirmək, incəsənət elementlərini dünyaya tanıtmaq xüsusi yer tutur. Çərkəz Quliyev, Emin Tağıyev, Səhər Çağı. Davam edirik dostlar və
bir neçə gün daha dəqiqdirsə 18 sentyabr tarixində biz Milli Musiqi Gününü qeyd elədik. Ki, dahi bəstəkarımız Üzeyir Hacıbəylinin doğum gününə bağlıdır. Məhz bugün musiqi tədbirləri ilə yanaşı bir maraqlı hadisə də baş tutdu və son dövrlər demək olar ki, bütün sahələrdə özünü əks etdirməyə çalışan süni intellekt məhz musiqi Milli Musiqi günündə də Üzeyir Hacıbəylinin fotolarını ərsəyə gəldi və maraqlı bir iş ortaya çıxdı. Bəli, yəni yeniliklər texnoloji yeniliyin mədəniyyətdə sirayət etməsi yaxşı bir uğurlu nəticə verir. Bax, indi ekranda nümayiş olunan fotolar məhz Üzeyir Hacıbəylinin süni intellektdə hazırlanan fotolarıdır. Bəli. Və dahi bəstəkarımızın hazırlanan fotoları, bu da bir onun doğum gününə olan töhfədir və həmin fotoları şəbəkə istifadəçiləri paylaşır. Və fotoların müəllifi Aqil Muradovdur və onu da qeyd edək ki, bu il Üzeyir Hacıbəylinin 138 yaşı tamamlanıb. Əslində çox maraqlı alınıb və təbii də görünür. Düşünürəm ki, təkcə musiqi sevərlər üçün yox, ümumiyyətlə dahi Üzeyir bəyin yaradıcılığı, həyatı haqqında məlumat toplamaq istəyənlər üçün yaxşı bir töhfədir. Biz onu sadəcə bir-iki şəkildə həkk olunmuş, bir-iki şəkildə fotolarla yaddaşlarımıza həkk etmişik. Amma bu süni intellekt vasitəsilə işləmiş, hətta rəngli şəkildə təqdim olunmuş fotolar çox cəlbedicidir. İnsanın qəribə təsirat verir, yəni bağışlayır. Sanki bu insan aramızdadır, yanımızdadır. Bir növ o təsiratı yaradır insanda, maraqlıdır. Və düşünürəm ki, süni intellekt inkişaf etdikcə artıq xəyallarımız da gerçək olacaq. Əlbəttə. Düşüncələrimiz də canlandırdığımız. Xüsusilə bu cür tarixi şəxsiyyətlərin süni intellekt vasitəsilə yaddaşlara həkk olunması yaxşı bir ənənənin əsasıdır. Gələcəkdə onlar haqqında araşdırmalar, onların tarixini araşdıran insanlar üçün yaxşı bir materialdır. Davam edirik, əziz dostlar. 20 sentyabr tarixində, tarixi daha doğrusu hansı hadisələrlə yadda qalıb, ötən illərdə birgə nəzər salaq. Əməkdar elm xadimi Əşrəf Hüseynov Azərbaycan Riyaziyyat Məktəbinin yaradıcılarından biridir. 20 sentyabr alimin doğum günüdür. Ömrünü elm və təhsil inkişafına həsr edən Əşrəf Hüseynovun elmi kadrların hazırlanmasında da xidmətləri böyüdü. Alimin zəngin riyazi irsi bugün də elmin inkişafına töhfə verir. Tanınmış kinorejissor, senarist, əməkdar incəsənət xadimi Əjdər İbrahimovun xatirə günüdür. O, uzun illər Bakı kinostudiyasında Mosfilmdə fəaliyyət göstərib. Onun böyük ürəyi, Ulduzlar Sönmür, Məhəbbətim Mənim, Kədərim Mənim kimi bir çox ekran əsərlərinə quruluş verib. Görkəmli dövlət xadimi, əməkdar hüquqşünas Murtuz Ələsgərov tarixin bugünü dünyaya gəlib. Beynəlxalq hüquq sahəsində böyük nüfuz sahibi olan Murtuz Ələsgərov 200-dən artıq elmi əsərin, o cümlədən bir çox monoqrafiyanın, dərslik və dərs vəsaitinin müəllifidir. O, Azərbaycanda beynəlxalq hüququn öyrənilməsi sahəsində gördüyü işlərindən yeni bir elmi məktəbin əsasını qoyub. Görkəmli astronom, Milli Elmlər Akademiyasının Şamaxı Astrofizika Rəsədxanasının banisi Akademik Hacıbəy Sultanovun doğum günüdür. Onun elmi fəaliyyəti astrofizika sahəsində müşahidələrin təşkili və təhlili ilə əlaqədardır. Mars və Yupiter planetlərinin orbitlər arasında yerləşən asteroidlərin mənşəyi ilə bağlı riyazi nəzəriyyənin müəlliflərindəndir. 20 sentyabr tanınmış kimyaçı alim, akademik, əməkdar elm xadimi Rəfiqə Əliyevanın doğum günüdür. 450-dən artıq elmi əsərin, 25 dərslik və dərs vəsaitinin, 20 patentin müəllifi olan Rəfiqə Əliyeva bir sıra elmi şuraların və cəmiyyətlərin də üzvü idi. Alimin rəhbərliyi altında 20-dən çox fəlsəfə və elmlər doktoru yetişdirilib. O, həmçinin New York Elmlər Akademiyasının həqiqi üzvü olub. Bəli, bizi tarixi zəfərdən 3 il bir müddət ayırsa da, amma baş verən proseslər bunu deməyə əsas verir ki, silahlanmış insanlar hər ədə təxribat, terror törətməkdə davam edirlər. Və məhz onlara adekvat cavabın verilməsi və həyata keçirilən antiterror tədbirləri
nə dərəcədə legitimdir və onlar hansı hədəflərə hesablanıb? Biz bax bu barədə söhbətimizi studiyada həm söhbətimizlə, qonağımızla davam etdirəcəyik. Qonağımız Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənizadədir. Çingiz müəllim, xoş gördük. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Çingiz müəllim, buyur. Buyurun, buyurun. Baş verən hadisələr ötən gün xüsusilə Azərbaycanın tam suveren haqqıdır desək, yanılmarıq. Çünki dünya ictimaiyyətinin müxtəlif cür buna yanaşması sərgilənsə də, amma istərdik bu hədəflərin nəyə hesablandığını və legitimliyinin nədən ibarət olduğunu sizdən eşidək. Əvvəla qeyd edeyim ki, hər bir dövlət özünün suveren ərazisində hər hansı bir silahlı qiyam, ixtişaş, separatist meyilli silahlı dəstələrin ləğv edilməsi ilə bağlı atdığı adamlar da müstəqildir. Yəni, o qərarı dövlətin özü qəbul edir. Necə ki, Rusiya Federasiyasının prezidenti də bu hadisələrdən bağlı açıqlamasında dedi ki, Azərbaycan öz ərazisində antiterror əməliyyatları keçirir. Bu, beynəlxalq hüquqla tamamilə üst-üstə düşür və Azərbaycan dövlətinin də təbii ki, səbrinin son həddi var idi. Və son aylarda artıq sanki Qarabağda olan erməni silahlı birləşmələri və separatist dəstələrin üzvləri hər gün atəşkəs rejimini pozurlar. Sanki bizə 44 günlük müharibədən əvvəlki dövrləri, yəni 2020-dən əvvəlki dövrlərə gətirib çıxartmış ki, hər gün biz eyni şey işlidik, Müdafiə Nazirliyinin ona münasib açıqlamalarını işlidik və amma 2 gün bundan öncə artıq bir gündə, yəni 4 polis əməkdaşımızın mülki şəxsin minaya düşüb həlak olması və ondan sonra eyni zamanda da həmən müddətdə həm Gədəbəyin, həm digər istiqamətlərdə atəşkəs rejiminin pozulması təbii ki, Azərbaycanın artıq son səbir həddi idi və bu olmalı idi. Başqa bir şey də qeyd edeyim. Yəqin ki, siz də, mən də, bizim Azərbaycan Respublikasının bütün vətəndaşları da dövlətdən bu məsələyə son qoymağı tələb edirdilər və arzu edirdilər və eyni zamanda bizim işğaldan azad olunan ərazilərdə apardığımız abadlıq, quruculuq işlərində rahat gedib işləmək istəyənlərin, öz ata-baba torpaqlarına köçən insanların yavaş-yavaş köçürmə prosesi gedir, sərbəst və təhlükəsiz yaşamaq hüquqlarının pozulduğunu görürlər və hamı narahat idi. Və bilirsiniz, mən bu günlərdə Laçından gedib artıq məskunlaşmış və sevinclə belə bir ay qaldıqdan sonra bir neçə günlük Bakıya gəlmiş bir ailənin qonağı oldum. Deyir, Çingiz müəllim, bu cür atışmalar bu cür təxribatlardan biz yana rahat o ərazidə yaşaya biləcəyikmi? Doğrudan suala cavab tapmaq çətin idi və yenə də baxırdın ki, müxtəlif istiqamətlərdən Ermənistanla əlaqə yaradırlar, silahlar daşıyırlar, minalar daşıyırlar, ondan sonra istehkamları qururlar və s. Və bunun son həddi olmalı idi və Azərbaycan dövləti özünün suveren ərazisində konstitusion quruluşunu bərpa etmək üçün hələlik, lokal hərbi əməliyyatlara başlamalı idi və başladı. Və bununla bağlı Azərbaycan dövləti müxtəlif dövlət başçılarına və müxtəlif təşkilatları qabaqcadan məlumatlandırmış. Yəni, Azərbaycanın dünən səhərdən başladığı bu lokal antiterror əməliyyatları tam beynəlxalq hüquqa, Azərbaycan dövlətinin qanunlarına uyğundur və bizim məqsədimiz o bölgədə olan Ermənistanın silahlı birləşmələri və separatçı rejimin silahlı birləşmələrini, onların texnikalarını məhv etmək və bu bölgədə konstitusion quruluşu bərpa etməkdir. Siz baxın, Azərbaycan dövləti əməliyyat başlamamışdan öncə həmən bölgədə yaşayan etnik erməni azlığına bir müraciət ünvanladı. Və o müraciətdə bir maraqlı məqam var ki, dövlətimiz deyir ki, siz separatçıların əlində bir alətə və girova çevrilmişsiniz. Biz sizi xilas etməyə gəlirik. Sizdən siper kimi istifadə etməklə o rejimin tör töküntüləri, dırnaqarası rəhbərləri pul qazanmaqla məşğuldurlar, xaricdə əmlaklar almaqla məşğuldurlar və sizi girov kimi saxlayıblar. Əslində, bu antiterror əməliyyatı həm Azərbaycan vətəndaşlarının hüquq və təhlükəsinin təmin edilməz, həm də orada olan etnik, o kasıb, yazıq, bu separatçı rejimin əlində bir girova çevrilmiş minlərlə erməni vətəndaşının, daha doğrusu erməni millətindən olan insanların, onlar hamısı Azərbaycan vətəndaşıdır, onların azad olunmaları istiqamətində, onların sərbəst qərar qəbul etmək istiqamətində və onların hüquqlarının bərpa istiqamətində atılan bir addımdır. Və buna görə də baxın, dünəndən bizi heç bir beynəlxalq təşkilat tam qınaya bilməyib, sadəcə dayandırın, dayandırın.
Düzdür, Fransa istisna olmaqla artıq Təhlükəsizlik Şurasının BMT-də iclasının çağırılması ilə bağlı müraciət etdi. Sabah məsələ müzakirəyə çıxarılacaq, amma nə olacaq? Heç nə olmayacaq. Azərbaycanın başlattığı əməliyyat sona qədər davam etməlidir. Necə ki, administrasiyadan dünən verilən açıqlamalara görə ağ bayraq qaldırılmalı, separatçı rejim təslim olmalı və özünü buraxmalı, ondan sonra əməliyyatlar dayandırılmalıdır. Əgər bu olmayacaqsa, bizim bu ərazidə apardığımız bu əməliyyatlar həm legitimdir, həm hüquqidir, həm də bizim haqqımızdır. Və sözlərinizə əlavə olaraq Çingiz müəllim, bax bu əməliyyatın, bu tədbirlərin hərbi obyektlərin, o xüsusi vurulmasını diqqətə çatdıraq ki, bəzən olur ki, dünya mediasında qarşı tərəf bir etnik təmizləmə siyasətini həyata keçirildiyi kimi qələmə verir bunu. Amma bunu xüsusi vurulayaq ki, bax bizim görüntülərimiz də var, hərbi nöqtələrin xüsusi vurulmasını diqqətə çatdırmalıyıq bu məqamda. Bilirsiniz, bu danışa bilərik, yoxsa baxaq. Baxın, Çingiz müəllim, xüsusilə əgər şəxsi avtomobil olan ərazi varsa, oradan yan keçilir. Bax, orada heç cür əməliyyat tədbir həyata keçirilmir. Sadəcə qeyri-qanuni məskunlaşan və bandit dəstəsi kimi sığınacaq tapan hərbi birləşmələr hədəfə alınır. Harada yaxşı avtomobil varsa, ora atəş açılmır. Bəli, bu axtarışdır. Yəni, o hərbi, belə deyək, o texnikaların yerini axtarır. Hərbi silahlı birləşmələrin yerləşdiyi məkanı axtarır və sizin dediyiniz kimi yalnız hərbi obyektlər hədəfimizdir. Mülki əhali ilə təbii ki, Azərbaycan dövlətinin heç vaxt işi olmaq. Bax, belə situasiyalarda ümumiyyətlə, mülki əhali ilə necə davranılır? Onların evakuasiya məsələləri necə həll olur bütün bunlar? Elə dünən axşam fotolar yayıldı artıq. Azərbaycan ordusunun əskərləri ilə Rusiya sülh məramlarının birgə koordinasiyası nəticəsində artıq kəndlərindən təxliyə edilmiş döyüş zonası olduğu üçün təxliyə edilmiş mülki insanların isti yemək, sığınacaq və paltarlarla təmin edilməsi ilə bağlı görüntülər var. Bu, onu bir daha göstərir ki, Azərbaycan dövləti humanizm prinsiplərindən heç vaxt əl çəkməyib və çəkməyəcək. Hətta bizim müraciətlərdə, erməni əhalisində olan müraciətlərdə də onların Azərbaycanda təhlükəsiz, Azərbaycan dövlətinin himayəsi və qayğısı altında sərbəst yaşamaq imkanlarının olması ilə bağlı müraciətlər olub və dünənki görüntülər bir daha Azərbaycana qara yaxma ilə məşğul olan erməni lobbisinin, erməni milyarderlərinin əlində oyuncağa çevrilmiş bəzi belə deyək, senatorlar, bəzi kongresmenlər, bəzi ayrı-ayrı siyasətçilərin dediyi kimi deyil, heç bir etnik təmizləmədən söhbət gedə bilməz. Və biz hətta 44 gün savaş zamanı, baxmayaraq ki, bizim Gəncə şəhəri xeyli uzaqda yerləşir, Bərdə şəhəri döyüş bölgəsindən xeyli kənarda yerləşir. Raket atəşinə tutulanda Tərtərin kəndləri, yas mərasimləri, məktəbləri raket atəşinə tutulan zaman biz döyüş bölgəsində mülki obyektləri vurmaqdan çəkindik. Bir neçə epizod var idi ki, ermənilər bilərəkdən özlərinin taktiki raket qurğularını gətirib mülki vətəndaşların həyətlərində, ot tayalarının yanında gizlədərək oradan atəş açırdılar və o təbii ki, zərərsizləşdirilməli idi. Amma biz 44 günlük savaş zamanı heç bir mülki obyektə zərər vurmadıq. Təmkin göstərdik və buna görə bəzi riskilərimiz daha çox oldu, amma biz mülki əhaliyə qarşı silahdan istifadə etmədik. Bu qanunla da qadağandı, beynəlxalq hüquqla da və müharibə cinayətləri hesab oluna bilər. Amma bir şey var ki, yəni söhbət mülki əhalidən, etnik təmizləmədən gedirsə. Bir şey var, biz 44 günlük savaş zamanı niyə xan kəndinə girmədik? Çünki artıq bizim şərti sərhədlərə çıxmışdıq, Ermənistan-Azərbaycan sərhədlərinə və burada olan o toplumla bağlı da əməliyyatlarımız davam etsəydi o dövrdə. Bizə dərhal etnik təmizləyici bir prezident, etnik təmizləyici bir dövlət adını yaxacaqdılar və bununla bağlı da başlayacaqdılar bizim o qələbəmizi kölgə altına almağa. Amma 3 ilə yaxın sizin dediyiniz kimi müddət keçir və bu müddətdə biz dəfələrdən sülh, dəfələrdən inteqrasiya ilə bağlı danışıqlar təklif etdik. Əvəzində nə gördük? Silah daşıyırlar, sursat daşıyırlar, istehkamlar qururlar.
Hatta o kadar qudurmuşdular ki, mülkü təyyarələrin CFD sistemlərinə müdaxil edirdilər. Xarici şirkətlər də burada müəyyən hədəf oldular və bununla bağlı beynəlxalq mülk aviasiya ittifaqına müraciətlər olundu, beynəlxalq təşkilatlara müraciət olundu, amma yenə də ermənini sakitləşdirə bilmədilər. Əksinə qızışdırırdılar, sülhə getməyin, müstəqillik və s. və s. ilə onları danışıqlara gəlməkdən sanki uzaqlaşdıran qüvvələr vardı. Və bugün o qüvvələr hardadır? Ermənistan bugün Qarabağda baş verən hadisələrə müdaxilə etmir və etməyəcək. Çünki dünən Paşinyan Təhlükəsizlik Şurasının iclasını çağırıb tədbirdən sonra dərhal Ermənistan İctimai Televiziyası ilə qeyd etdi ki, Ermənistan Qarabağda baş verən hadisələrlə bağlı hərbi əməliyyatlara başlamayacaq. Düzgün qərardır. Birincisi, əgər o başlayacaqsa Azərbaycana yenidən hücum etmiş olacaq və dərhal Azərbaycan ordusu Ermənistan-Azərbaycan sərhədində ermənilərin yığdığı o silahlı texnikaları məhv etməklə elə Zəngəzur dəhlizində birbaşa silah gücü ilə açacaq. Və Ermənistan bunu bilir və Paşinyanın dünənki açıqlaması Ermənistan xalqını və Ermənistan ordusunu daha çox itkilərdən qurtarmaqla bağlı normal bir qərar idi. Amma buna da inanmaq olarmı? Təbii ki, olmaz. Biz ayıq-sayıqlığı itirə bilmərik və dünya terrorizmi və separatizmi qəbul etmir. Heç bir dövlət öz ərazisində separatçı silahlı birləşmələrin olmasını imkan vermir və lazım gələndə onu məhv etmək üçün addımlar atır. Fransanı xatırlayırıq, İspaniyanı xatırlayırıq yaxın zamanların işini və bu baxımdan da Azərbaycanın bu istiqamətdə atdığı addımlar tamamilə legitimdir və döyüş bölgələrində əməliyyatdan öncə də Rusiya sülh məramları və Moskva qabaqcadan məlumatlandırır. Çünki mən sülh məramlıların rolu burada nədən ibarət olur və onların hüququ dünya birliyində hara qədərdir? Bilirsiniz, əvvəla bu sülh məramlıların statusu hələ qeyri-müəyyəndir. Yəni, bunların Azərbaycanda yerləşməsi nə bizim parlament tərəfindən təsdiq olundu, nə ümumiyyətlə Birləşmiş Millətlər Təşkilatı tərəfindən qeydə alındı və s. Amma bu ekstremal şəraitdə Azərbaycan dövlətinin qəbul etdiyi düzgün qərarlardan biridir. Çünki bu bölgəyə Türkiyənin girməsinə Ermənistan razı olmayacaqdı. Başqa fransız, ingilis də bura gələ bilməz və yeganə qonşu dövlət Rusiya idi ki, Rusiyaya razılıq verdik. Düzdür, sülh məramlar bugünə qədər üzərlərinə düşən heç bir vəzifənin normal yerinə yetirmədilər. Əslində, silah sursatının daşınılması ilə ermənilərə dəstək göstərilər. Təbii sərvətlərimizi talan edirlər, pul qazanır. Amma indiki situasiyada Azərbaycan tərəfi Rusiyanı məlumatlandırdıqdan sonra Rusiya sülh məramlarının mövqeyi necə ola bilər sualı bugün bütün cəmiyyət bunu müzakirə edir. Onlar bizə qarşı silah işlədə bilərlərmi? Xeyr. Rusiya sülh məramları yalnız özlərinin həyatına təhlükə olduğu anda silahdan istifadə edə bilər. Yəni, hansısa bir tutaq ki, erməni əskəri, hansısa bir təxribatçı qurub onun həyatına təhlükə yaradarsa silahdan istifadə edə bilər. Amma qarşı tərəf əksinə gözləyir. Onlar gözləyir və bəyanat verirlər. Rusiyanı yenə də şantaj edirlər. Bu elə dünəndən Rusiya səfirliyi artıq mühasirəyə alınıb, səfirliyin əməkdaşı normal hərəkət edə bilmir. Artıq Ermənistana nota verilir. Və Rusiya sülh məramları nə Ermənistan silahlı birləşmələrinə qarşı silahdan istifadə edə bilməz. Heç separatçılara qarşı eləyə bilməz. Nə də Azərbaycana qarşı. Ona görə qabaqcadan koordinasiya nədir? Koordinasiya olunur ki, biz bura giririk, siz çəkilin, oturun öz qərargahınızda. Və indiki məqamda qoy tamaşaçılarımızda bilirsin ki, orada indi o vaxtı biz razılaşmışdıq, 1960 Rusiya sülh məramları gəlməli idi. Sonradan su istifadə edərək onların sayını xeyli artırdılar. Lap neçə min olmasından asılı olmayaraq, Rusiya sülh məramları Azərbaycan əsgərinə qarşı silahdan istifadə edə bilməz. Artıq Moskva öz mövqeyini bununla bağlı bildirir. Tam arxeyin şəkildə Allah əsgərlərimizi qorusun, yeri gəlmişdən deyim, Ali Baş Komandan başda olmaqla Azərbaycan ordusunu qorusun, döyüş gedir, şəhid də ola bilər, yaralı da ola bilər, amma bu bizim haqqımızdır. Biz haqqımızı rahat ala bilmədiyimiz üçün bu addımları atdıq və bu bölgədə sülh olmalıdır, əminamanlıq olmalıdır. Elə Xankəndindən, indi ermənilərin məskunlaşdığı ərazilərdən köçürülmüş minlərlə soydaşlarımız var, öz atababa torpaqlarına qayıtmaq istəyirlər. Biz nə qədər gəzdiyimiz ərazilərdə mina qorxusu ilə yaşayacaq, nə qədər hansısa bir təxribatçı diversant qrupunun o kəndə girib girməməliyik, qorxusu ilə yaşayacaq və bu proses olmalıdır. Qarabağ separatçı rejimlərdən təmizlənməlidir. Yeri gəlmişəm bir şey də qeyd edeyim. Fevral ayının 2022-ci ildə, 22-sində Rusiya və Azərbaycan arasında müttəfiqlik sazişi imzalandı. Ukrayna müharibəsindən 2 gün öncə cənab prezident Moskvada bu sazişi imzaladı. O sazişin 18-ci maddəsində belə bir bənd var. Mən bunu bir neçə dəfə demişəm telekanalda.
Deməli 18-ci maddədə qeyd olunur ki, Rusiya Federasiyası və Azərbaycan Respublikası terrorizmə və separatizmə qarşı birgə mübarizə aparırlar. 18-ci maddədə açıq yazılıb. İndiki məqamda Rusiyanın bizə kömək edib terrorizmə qarşı mübarizə aparmasını biz heç istəmirik də ehtiyacımız var. Sadəcə bu proseslərə mani olmamasını istəyirdik. Və şükür Allaha ki, dünən Rusiya prezidenti də öz çıxışında qeyd etdi ki, bu antiterror əməliyyatları Azərbaycanın öz daxilində gedir və Qarabağ Azərbaycandırsa, orada da separatizmə qarşı... Yəni, konstitusiya hüququna görə mübarizəni aparmaq, lokal hərbi əməliyyatları aparmaq hüququ Azərbaycanın hüququdur və heç kim müdaxilə edə bilməz. Ona görə də məhz Rusiyanın da bu açıqlamasından sonra o Paşinyanın o cür açıqlaması gözlənilən idi. Çünki o, Azərbaycan sərhədlərini bir addım belə keçməyə cəsarət edə bilməz. Hansı ordu ilə, hansı mənəvi, psixoloji, ruh yüksəkliyi ilə erməni əsgərləri Azərbaycan ərazisində keçə bilər və yaxud da ki, keçib hansı əməliyyatlara müdaxilə edə bilər. Baxın, Ermənistanda dünən belə deyək, Paşinyan əleyhinə keçirilən mitingi, yəni orada düzdür, o çəkilişi özləri qəsdən elə göstərilər ki, güya insan çoxdur, amma onun böyümüş formatda baxanda baxsan bir neçə min adam var və bunlar Ermənistan ictimaiyyəti deyil, bunlar revanşist, təxribatçı qruplardır, siyasi, radikal partiyaların əlində oyuncağa çevrilmiş şəxslərdir və baxdıqda Ermənistan əhalisinin böyük əksəriyyəti bizim Qarabağda nə işimiz var deyə anlamına gəliblər və ona görə də Paşinyan bilir ki, heç bir ana öz əskərini Qarabağa göndərməyəcək və müharibəyə qoşulmaqdan da ona görə imtina etdi. Elə indi Vardanyanlar Qarabağdan çığırırlar, bağırırlar ki, ana Ermənistan ordusu, ana Ermənistan parlamenti, Ermənistan silahlı qüvvələri. Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisində keçib artıq nə isə etmək iqtidarında deyil. Bunu beynəlxalq hüquq da qadağan edir, bunu Azərbaycan ordusu da onlara qadağan edir, xəbərdarlıq edir. Əks halda daha çox itkilərə məruz qalacaqlar. Və bugün gedən antiterror əməliyyatı bizim hüququmuzdur və gec-tez bu proses olmalı idi. Və bugünkü gənclərimiz, əskərlərimiz, qəhrəman igidlərimiz bu missiyanı özlərinə götürüblər. Müxtəlif qoşun növlərinin hərbi xidmətçiləri və biz nə deyik? Allah onları qorusun. Amin. Allah onları qorusun. Biz onlardan fəxr eləyirik. Mən dünən telekanalda da dedim ki, onlar bilsinlər ki, indi düzdür telekanallara baxmaq imkanları yoxdur. Azərbaycan xalqının 10 milyonluq əhalisinin ürəyi bizim o qəhrəman əsgərlərimizdən döyülür. Allah Ali Başkomandan başda olmaqla Azərbaycan əsgərini, Azərbaycan dövlətini qorusun. Biz müharibə istəmirik. Bizi bura gətirirsinlər, çıxardırlar və sonra da başlayırlar ki, danışıqlar edin, masa arxasına keçin, keçirik. Ağ bayraq qaldırılsın, Azərbaycan dövlətinin tələbidir. Silahlar yerə qoyulsun, qondarma rejim özünü buraxdığını elan etsin və Yevlağa gəlsinlər danışıqlar aparaq. Yoxsa əməliyyatlar axıra qədər davam etdiriləcək. Təşəkkür edirik Çingiz müəllim. Sözsüz ki, həyata keçirilən antiterror tədbirləri labüdlüyü ilə bir daha onu sübut etdik ki, hər şey... beynəlxalq hüquq normaları çərçivəsində Azərbaycan tərəfindən həyata keçirilir və çox ümid edirik ki, elə beynəlxalq ictimaiyyət buna adekvat reaksiya verəcək. İnşallah. Qonağımız Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə idi. Təşəkkür edirik Çingiz müəllim. Biz isə qısa fasilədən sonra studiyamızı yenidən görüşəcəyik. Efirimiz davam edir, əziz tamaşaçılarımız. Studiyada bizim rəssam qonağımız Elnarə xanımdır və hal-hazırda demək olar ki, tablosunu tamamlayıb, neft məhsulundan istifadə edərək, bax bu gözəl rəsim əsərini ərsəyə gətirib. Elnarə xanım, əsəriniz haqqında nəyi qeyd edə bilərsiniz? Nəyi canlandırmaq istəmişsiniz? Nə ötürmək istəmişsiniz? Nə ötürmək, hansı mesajı vermək istəmişsiniz? Neftçilərin çalışdığı məkan və necə əziyyət çəkdiyini. Biz bayaq proqramımız boyunca qeyd etmişik ki, Elnarə xanım özü də uzun illər neft sahəsində çalışıb və neftçilərin hansı əməyi sayəsində bəhrə verdiyi göz önündə olub və ona görə də onun da yaratdığı tablolar demək olar ki, canlı mesajdır. Bu kətan deyildir. Bəli, kətandır. Dostda əsl kətandır. Köhnə kətandır. Qədim kətandan. Təşəkkür edirik sizə, çox sağ olun. Təşəkkür edirik, Elnarə xanım, əliniz var olsun. Və rəssamın yaratdığı tablo sözsüz tarixin bir parçasıdır. Çünki onlar hisslərini ötürürlər və bu mesajlarda əziyyət,
mühnet və düşünürəm ki, ötürülmə olan mesajın hər birinin kökündə də bir əziyyət durur ki, yeri gəlmişkən... Anlı səyahətdir, belə deyil. Yeri gəlmişkən, Elnar xanım, təşəkkür edirik. Yeri gəlmişkən, əgər yeni tədris ili başlayıbsa, elə bizim tələbələrin də və bizim təhsil alanların da üzərinə böyük bir məsuliyyət düşür ki, ali təhsil məsələrində təhsil alan tələbələr xüsusilə hər hansı bir məsələdə maddi tərəfdən xüsusi bir əziyyət görürlərsə, əslində tez-tez qarşılaşırıq belə situasiya ilə ki. Amma dövlət tərəfindən buna da bir şərait yaradılıb ki, bu çözülən bir məsələdir. Oxumağa, oxumamağa daha doğrusu bəhanə yoxdur, belə deyək. Tələbələr adətən müəyyən məqamlarda gileylənə bilər ki, təhsilim ödənişlidir, sosial durum buna imkan vermir. Təbii ki, bu da normaldır, anlaşılan bir məsələdir, amma bunun da bir çarəsi var. Dəfələrlə bu mövzuda efirimizdə, studiyamızda olan qonaqlarımızla söhbət aparmışıq, amma sujetimiz də var. Bu sujetdə bizim yeniliklərimiz də var. Tələbə təhsil krediti fondu var ki, xüsusilə bu imkansız tələbələrin maliyyələşdirilməsi, onların təhsilində onlara bir yardım məqsədi ilə həyata keçirdiyi tədbirlər var ki, biz ötən proqramlarımızda bu barədə söhbət salmışdıq, amma bu il yeniliklər də var. İstərdik ki, onu təqdim edək. İzləyək. Yeni tədris ilinin başlaması ilə artıq təhsil tələbə kredit fondunun imkanlarından yararlanmaq istəyən tələbələrin sayında da artım müşahidə olunur. Fondun kreditindən bakalavr, subbakalavr, magistr və yüksək peşə təhsil müəssisələrində təhsil alan tələbələrin istifadə etməsi mümkün olacaq. Artıq portalımızda bugünə 23.500-dən çox tələbənin artıq krediti rəsmiləşdirilmişdir. Bu semestrə baxsaq, hansı ki 2023-2024 təhsil ilinin, tədris ilinin payız semestri üzrə müraciət dövrü davam edir. Artıq bu semestrə bizdə portalda artıq 6.500-dən çox müraciət qeydə alınmışdır. Bunlardan artıq 4.000-i rəsmiləşib, yerdə qalan müraciətlər hal-hazırda emal prosesindədir. Kreditlərin verilməsi zamanı ilkin mərhələdə giriş balları nəzərə alınaraq yüksək nəticə göstərən tələbələrə güzəştlər də tətbiq olunur. Təqdim olunan kredit yalnız ölkə daxilində fəaliyyət göstərən ali təhsil müəssisələrinə şamil olunduğu üçün bölgələrdə yaşayan tələbələrin də bu imkanlardan yararlanması mümkün olacaq. Azərbaycan Turizm və Menecment Universitetinin magistr pilləsi üzrə təhsil alıram. Bakalavr pilləsi üzrə təhsil aldığım müddətdə 3 semestr üzrə tələbə kreditindən yararlanmışam və hal-hazırda magistr pilləsi üzrə də 2 semestrdə bu tələbə kreditindən yararlanmışam. Mən Aytaç Hüseynova, Bakı Mühəndisliyi Universitetinin 3-cü kurs tələbəsiyəm. Təhsil tələbə kredit fondundan artıq 3 ildir ki, yararlanıram. Bu fond haqqında məlumatı sosial şəbəkələrdən gördüm, sonra araşdırdım və müraciət göndərdim. Müraciət prosesim 1 həftə çəkdi. Onu da qeyd edək ki, tələbə krediti sosial həssas tələbələr və standart kredit olaraq 2 yerə bölünür. Sosial tələbə krediti illik 2% təşkil edir və bu, əsasən, sosial baxımın həssas əhali qrupuna aid olan ailənin övladları üçün nəzər tutulmuşdur və standartda isə artıq tələbə öz təhsil haqqının illik 20%-ini ödəyir və bundan sonra, əgər birinci kursdursa, 250 bal toplamalıdır və eyni zamanda artıq növbəti semestrdən etibarən isə tələbənin akademik göstəricisinə uyğun olaraq kreditlər verilir. Sosial tələbə krediti üçün, yəni artıq növbəti semestrlərdə tələbənin ən azı kəsiri olmamalıdır, yəni akademik borcu olmamalıdır. Standartda isə minimum ümumi orta göstərici isə 71-dən yuxarı olmalıdır və eyni zamanda tələbənin akademik göstəriciləri təhsil müddəti ərzində yüksək olarsa ona faiz gəlinmir. Təhsil tələbə kreditindəki ən son yenilik isə bu ildən etibarən artıq texniki peşə ixtisasında təhsil alan tələbələrə də şamil olunmasıdır. Fidan Eldarova, Emin Tağıyev, Səhər Çağı. Odur ki, bütün ali təhsil ocaqlarını qəbul olan tələbələrə uğurlar arzulayırıq və dərslərində möhkəm olmaqlarını dilirik. Çünki onların peşəkar ixtisasları üzrə peşəkar yetişməsi dövlətimizə, vətənimizə də faydalıdır. Hörmətli tamaşaçılar, proqramımız davam edir. Səhər çağı
xüsusilə öz proqram siyasətində və Azərbaycan televiziyası, Mədəniyyət kanalı, İdman Azərbaycan kanalı baş verən antiterror, lokal həyata keçirilən antiterror tədbirləri nəticəsində öz proqram siyasətində bir qədər dəyişiklik edib və nəzərdə tutulan bəzi proqramların saatı, efir vaxtı dəyişdirilib. Odur ki, bu barədə mütəmadi olaraq biz proqramda bu barədə məlumat verəcəyik tamaşaçılarımıza. Verilişlərin vaxtının dəyişdirilməsi və onların nizamlanması haqqında məlumat ötürüləcək. Bu, sözsüz ki, baş verən proseslərlə bağlıdır. Və hər zaman yeni informasiyalarla və həyata keçirilən Müdafiə Nazirliyi tərəfindən həyata keçirilən briefingdə verilən məlumatlarla bağlıdır və canlı efirlərimiz daha çoxdur və biz çalışırıq ki, rəsmi məlumatları vaxtında və tez bir şəkildə həyata keçirmək üçün proqram siyasətində dəyişiklik həyata keçirir. Və bir nüansı da xüsusi vurğulayaq ki, əziz tamaşaçılar, məlumatları rəsmi mənbələrdən əldə eləyin, müəyyən fake saytlar olsun, profillər olsun, sosial şəbəkələrdə yaydığı məlumatlara inanmaq lazım deyil. Və paylaşmaq qeyri-düzgün olardı. Və ötən günlərdə də Baş Prokurorluğun verdiyi məlumatda diqqətə çatdırılır ki, hər hansı bir şəhid, hərbi texnika və coğrafi mövqe ilə bağlı olan videolar, şəkillər, məlumatlar paylaşılarsa, bu ciddi şəkildə cəzalandırılacaq. Hətta xüsusi olaraq cərimələr də tətbiq olunur ki, bax gəlin birgə bütün bu əməllərə riayət edək. Və müəyyən coğrafi mövqələrin paylaşılması, onu bilmək lazımdır ki, əziz dostlar, düşmənə yardım edir. Düşmən həmin ərazilərdə ordumuzun hansı mövqələrdə yerləşməsinə və bu kimi nüanslardan xəbərdar ola bilər. Odur ki, belə mövzularda diqqətli olaq. Davam edirik əziz tamaşaçılarımız və ötən gün baş verən məlum hadisənin əsasında, nəticəsində Azərbaycan Respublikası Müdafiə Nazirliyi lokal xarakterli antiterror tədbirlərinə start verdi və bu mövzu ətrafında studiyamızda qonağımızla ətraflı şəkildə söhbət edəcəyik. Qonağımız hərbi ekspert Ədalət Verciyevdir. Xoş gəlmişsiniz, Ədalət Mənim. Xoş gəlmişsiniz. Ədalət Mənim, hər şey mina terrorundan başladı və əgər müqayisə etsək, 300-ü ötən minadan ziyan çəkən bizim vətəndaşları, bu 44 günlük zəfər müharibəsində minadan itkilərimizin haradasa 15%-ə qədərini təşkil edir. 314 nəfər qeyd olunur və hətta 60 nəfərə qədər həlak olanı da var. Yəni, mina terroru özü legitimliyi və labüdlüyü önə çəkir. Yəni, silahsızlaşdırma və ağ bayraq qaldırmağı artıq adekvat edir. Əgər bütün bunlara diqqət yetirsək, necə qiymətləndirirsiniz? Bütün bu antiterror tədbirlərinin həyata keçirilməsi tam suveren hüququ hesab oluna bilərmi Azərbaycanın? Bir mənalı olaraq Azərbaycanın ərazilərindən erməni silahlılarının təmizlənməsinə dair ilk beynəlxalq səviyyəli sənəd 1993-cü ildə BMT Təhlükəsizlik Şurasının qətnamələrində öz əksini tapıb. Baxın, üzərindən 30 il keçməsinə baxmayaraq, dünyanın 5 nüvvə dövlətinin imza atdığı bir sənədi Ermənistan heçə sahib. Bu sənədlərin, bu qətnamələrin bir hissəsinə Azərbaycan öz gücünə vətən müharibəsi dövründə təmin etsə də, Qarabağdakı erməni silahlı qalıqlarının çıxarılmasını Ermənistan kapitulyasiya aktını imzalayarkən üzərinə öhdəlik olaraq götürdü və Rusiya da buna zəmanət vermişdi. Amma gördüyümüz kimi nə baş verdi? Nə erməni silahlıları çıxarıldı, nə tərk silah edildi, nə onların silahları, texnikaları Azərbaycana təslim edildi. Və zaman-zaman da, belə deyək, problemli bəyanatlar səsləndirdilər özləri üçün. Belə görünür ki, Azərbaycanın ərazi bütövlüyünə qarşı hörmətsizlik ifadəsi həm Ermənistandan, həm separatçı qurum tərəfindən səsləndirilirdi. Və bunu da dəstəkləyən birləri tapılırdı. Eyni zamanda Fransa Azərbaycan ərazilərindən erməni silahlılarının çıxarılmasına 4 dəfə imza atacaq, bu tərəfdən də onları dəstəkləyən bəyanatlar verəcək.
Belə ikili və çox iriyənc bir standartlarla qarşı-qarşıyaydıq və mina terrorunun da davam etməsi məhz böyük dövlətlərin erməni separatçılarına verdiyi dəstəkdən qaynaqlanırdı. Ola bilməz axı ki, Laçın sərhəd keçid məntəqəsi qurulandan sonra ovcumuzun içində qalan erməni silahlıları əllərində olan bir miqdar silahlara arxalanaraq Azərbaycan ərazilərində yaşasınlar, Azərbaycanın sərvətlərini mənimsəsinlər. Eyni zamanda da Azərbaycan ərazilərinə bugün belə, yəni ən azından dünən üçün mina döşəsinlər və o minanı kəşfiyyat diversiya qrupları gətirsin və bu minalarda mülkə əhalinin işlətdiyi yola döşəsinlər. Belə bir ləyaqətsizlik olur mu? 2 nəfər mülki vətəndaşımız və 4 nəfər polisimiz bir gündə minaya düşsün, eyni istiqamətdə. Döşənən mina miqdarı görün nə qədərdir ki, eyni zamanda bizim bir çox texnikamız eyni anda düşür minaya. Həm polislərin maşını ora yardıma gedirdilər. Həm yük maşını AİD-ə aid, dəmir, nədir, avtomobil yolları dövlət agentliyinə. Həm də onların xüsusi texnikası var asfaltı yaymaqdan ötürü. Biz yeni yollar çəkəcəyik. İnkişaf üçün əlimizdən gələni eləyəcəyik, əhalimizi geri qaytaracaq Qarabağa, erməni separatçısı da bizim qayıdışımıza mani olacaq. Zabitimizin, əskərimizin, mülki vətəndaşımızın həyatına qıyacaq. Kimsənin ağlına gəlməsin ki, Azərbaycan dövlət olaraq öz vətəndaşının, əskərinin, polisinin həyatına qəsd edənlərə qarşı humanist davranacaq. Bunu düşünməsinlər. Bunu həyata keçirən o terrorçuların hər birini Bakı həbsxanası ilə tanış edəcəyik. Düşünməsinlər ki, elə minadı qoydular, partladı, bu iş bitdi, xeyr. Hər birinə aid ayrı-ayrılıqda cinayət işi açılır və o terrorçular ki, separatçılar ki, bugün Qarabağda özlərini hissadıblar, onlar Bakıya gəldikcə bir-birinin adını quzu kimi verəcəklər. Necə ki, Vaqif Xaçatryan başladı sadalamaq adları, digərləri də sadalayacaq. Heç kim Azərbaycanın Ədalət Məhkəməsindən kənarda qalmayacaq. Qaldı proseslərə başlanan o antiterror tədbirlərinə bu bir zərurət idi. Çünki 3 il idi ki, ictimaiyyətdə də belə bir fikir formalaşırdı ki, nə vaxta qədər biz Xankəndinə qayıdışımızı gözləyəcəyik. Orada yaşayan Azərbaycanlı vətəndaş Xocalıdan, Xankəndidən, Xocavənddən olan vətəndaşlarımız da bu yaxınlarda bir bəyanat imzalamışdılar geri qayıdış üçün. Onların haqqı deyil mi? Müharibə başa çatandan təxminən bir həftə sonra Rus maşınları ilə İrəvandan, digər şəhərlərdən ermənilər Qarabağa qaytarılırdı. 52 min bir rəqəm də səslənirdi. Niyə bu 52 min içində 52 nəfərdə Azərbaycanlı olmadı? Niyə olmadı? Məyər orada bir bənd var idi. Azərbaycanlı əhalinin geri dönüşü ilə bağlı. Nədənsə ermənilərə lazım olan hissəsi icra olundu. Azərbaycana gəlincə isə əksinə, Rus kontingent başladı erməni silahlısına kuryerliyə eləməyə. Bugün əgər Ermənistan tərəfi və Rusiya üzərinə götürdüyü erməni silahlılarının çıxarılmasına dair bəndləri icra etmiş olsaydı və yaxud da 30 il qabaq Rusiyanın da imzaladığı erməni silahlılarının Azərbaycan ərazilərindən çıxarılmasına dair bəndi icra etsəydilər, bugünkü əməliyyat olmayacaqdı. Bugün biz burada Xankəndinə qayıdan tutaq ki, Azərbaycan vətəndaşları barədə danışacaqdıq. Və ki, burada mənim yerimdə ora qayıdan bir vətəndaşımız dayanıb müsahibə verəcəkdi. Xankəndinə niyə qayıtdı, necə qayıtdı, oradan nə vaxt çıxmışdı, niyə çıxmışdı və s. Amma bugün görün, biz 3 ili nəyə itirmişik? Erməni silahlısını Ermənistan oradan çıxarmayıb. Çıxarmayıbsa özü bilər. İndi biz çıxararıq, görərlər ki, çıxarma necə olur. Bir nəfər də olsun bizim ərazimizdə silahlı qalmayacaq. Bu tədbirlərimiz də Azərbaycanın dövlət qurumlarının fəaliyyəti Xankəndində bərpa olunana, Xankəndində Azərbaycanın güc strukturları, dövlət strukturları fəaliyyətə başlayana və Xankəndinin mərkəzi meydanda Azərbaycan bayrağı qaldırılana qədər davam edəcək. Bu tədbirlərin sona çatmasının tək yolu var, o da separatçı qurum özünün parlamentini, qurumlarını, hamısını buraxır, özü elan edir, təslim olur. Ağ bayrağı qaldırırlar, diz sökürlər, amnistiya diləyirlər. Ancaq o halda qutara bilir. Başqa bir halda Azərbaycan bu əməliyyatı qərarlılıqla və sona qədər davam etdirəcək. Çünki bundan sonra 2 il qalıb cəmsi o birgə bəyanatın müddətini başa çatmağına, Rusların getməyinə bir nəfər vətəndaşımız öz evində şeyində deyil.
Bunları təmizləmək lazımdır, qurmaq lazımdır. Bir çox yeri tövliyə döndəriblər. Adını qoyublar şəhər, iki dənə küçə xaric, qalan yerləri bərbad gündə. Xocalıya qayıtmalıyıq biz. Xocalı bizim üçün nə deməkdir? Xocalı istiqamətindən amma bizə qarşı təxribatlar törədilir. Kimsə düşünürsə ki, bu tip təxribatlara, fəaliyyətlərə Azərbaycan səssiz qalacaq, dərindən yanılırlar və bu məsələyə də kimsə müdaxilə etməyə qalxmasın. Hələ ki, biz bunu birbaşa müdaxilə görmürük, dəstək məqsədli bir bəyanatlar var. Kimsə müdaxilə etməyə qalxmasın, qarşısında Şuşa bəyannaməsini görür. Əlaqə mən, ümumiyyətlə, proseslərin belə cərəyan etməsi onu sübut edir ki, Qarabağ ermənilər üçün bir ərazidir, amma Azərbaycan üçün vətəndir. Bu bir mənalıdır, təqzib olunmazdır. Amma əfsuslar olsun ki, elə biz son dönəmlərdə separatçıların özlərinin Qarabağdakı erməni əhalisini girov saxlaması, onların incidilməsinə diqqət yetirsək, bu belə də davam eləməliydi. Yəni, bir fakt deyim mi sizə? Buyurun. Bugün antiterror tədbirləri deyirik, amma real olaraq Azərbaycan ordusu cərrah dəqiqliyi ilə, bir neyrocərrah dəqiqliyi ilə əməliyyat keçirir. Bunun görüntüləri də var. Mülki əhali görürük texnikanın yanında, vurmuruq, gözləyirik. Mülki əhali aralaşır ondan sonra. Bəli, bu çox önəmlidir. Erməni tərəfi bizi mülki əhaliyə atəş açır və s. Mülki əhaliyə atəş... Amma onlar dünya ictimaiyyətinə elə təqdim edirlər. Yəni, təqdim eləmək üçün gərək ortaya bir görüntülər qoyasan, subut eləyəsən bunu. Sən aparıb uşağı, mülkünü yığırsan texnikanın yanına, biz bunu belə nəzərə alırıq. Bu bir. İkincisi, baxın, bu tədbirlər nəticəsində bir zərbələr var, təmizləmə prosesləri var. İndi biz o ərazidə Azərbaycana qarşı müharibə çağırışları edən Aray Kartunyanın övladlarını, yeznələrini görürükmü? Xeyr. Seyran Ohaniyanın, Robert Köçəriyanın övladları varmı? Onlar Qarabağ doğumludur. Var mı? Yox. Ruben Vardanyan Moskvadan, belə deyək də, yürə-yürə gəlib ki, Qarabağ dünyanın ən gözəl yerinə çevirəcəm. Dünən onun danışığında sifətindəki qorxu hissini hiss etdinizmi? O Nəsimi filmində deyir, üzündə insan əzabının son əddini gördüm. Dünənləri Rubenin danışığında, canlı yayımında. Bax, insan əzabının son əddini gördüm, amma Rubenə buradan söz verirəm. Nə oğlu döyüşməyib? Sözdür, yalan. Varsa çıxartsın ortaya. Nə özü döyüşməyib, amma hamısı gəliblər Qarabağa ayrılan o vəsaitlərdən bir şeylər özlərinə çırpışdırmağa. Hər Rubin də daha sonra Paşinyanı əvəz eləməli idi plan üzrə. Alınmadı, planları da alt üst elədik. Bir gün Qarabağda biz indirdiyimiz hər bir dəqiq zərbə öz əks sədasını İravanın paytaxtında tapır. Hətta Paşinyanın, deyərdim, yataq otağına qədər sirayət edir o atışların səsi. Vaxtı ilə Azərbaycan ərazilərini özününkiləşdirmək istəyənlər qoy öz bəlalarını çəksinlər. Vaxtında 3 il qabaq necə ki Ağdamdan, Laçından və Kəlbəzərdən erməni silahlılarını çıxarmışdı Rus qoşunları. Eləcə də digər əraziləri dərhal boşatsaydılar, bugün bu proseslər olmayacaqdı. Bu qədər minada həlak olanlarımız olmayacaqdı. Siz bir yax bir rəqəm dediniz, 314 nəfər. Ümumilikdə isə birinci Qarabağdan, mən o zamanı da iştirak eləmişəm bu birinci Qarabağ müharibəsində. Ondan bəri, o müddətdən bəri 3890 nəfər itkin, təxminən bir o qədər də ümumilikdə 3000 nəfərdən də çox minada xəsarət alan, ümumilikdə 6000 nəfər, bu Ermənistanın bir şəhərinin əhalisi deməkdir. Biz 6000 deyəndə hər rəqəm olaraq 6000 bir kəlmə sözdür, deyirsən bitir. 6000 deyiləmir, 7000-ə yaxın edir. 6890 nəfər. Və o itkinlərin içində 4 nəfərdə mən əskərimdir, bugünə qədər axtarırıq. Və o itkinlərimiz, mənim o itkin əskərlərim, onlar döyüşdə itkin düşmədilər. Belə deyək, yola açarkən kontakta girmədilər. Onlar əsir düşdülər, amma döyüşdə deyil. Döyüşə düşsəydilər, səsini eşidəcəkdik biz onu. O 4 nəfərdən bugünkü günə qədər valideynləri xəbər gözləyir. Çoxsin də valideynləri dünyasını dəyişdi. Övlad niskiliyilə, övladın məzarını belə görmədi. Ədalət mənim, yeri gəlmişkən siz bir məsələnə də xüsusi qeyd edək. Ötən günlərdə hərbi maşında həlak olan hərbiçilərimiz o
çətin dağ relyefli şəraitdə onlar niyə orada məsələn həlak olmalıydı? Çünki əsas yollar bandit dəstələri tərəfindən minalanıb və yaxud da yollar keçilməz vəziyyətə salınıb. Məcburdu yolunu dəyişməyə. Bilirsiniz, elə də asan deyil. Ərazidə əskərlərin istifadə elədiyi yolların hamısını bərpa edə bilməmişik. Kəlbəzərdə yol bərpasından danışırıqsa, baxın, Ağdam Füzuli Şuşa yolunu biz qısa 8 ayda bitirdik. Amma Kəlbəcərlə Şuşanın yolu eyni deyil. Orada sıldırım qayalar var ki, yolun 10 metrini açmaq üçün bir ay ancaq partlayış işləri həyata keçməlidir. Ki o qayalar uçsun ki, təhlükəsiz bir yol çəkə bilək. Bu fayton yolu deyil, buradan ağır yük maşınları gedəcək, ağır texnikalar gedəcək, orada əskərimiz var, orada əhalimiz qayıdacaq, orada turizm məsələsi var, bir dənə elə bir hadisə gələcək də olarsa, sən turizmdən 100 il danış. Onu nəzərə almaqla bu proseslər elə də qısa, sadə bir şey deyil. Əgər yolları Ermənistan tərəfi 30 il ərzində işğal etdiyi ərazilərdə bərpa etdikləri bir nöqtə göstərsinlər. Şuşanı belə kəndə çevirmişdilər. Dünya gözəli Şuşanı eləmişdilər kənd. Hadruta girirsən, Hadrut təbiət baxımından çox gözəldir. Deyək ki, yaxşı Şuşada əvvəl Azərbaycanlılar yaşayıb, bunların ona qarşı bir nifrəti olub və s. Bəhanə tapacaqlar. Hər şey bəhanələri var, günəşin çıxmasına belə. Amma Hadrut ki, daim ermənilərin sıx yaşadığı bir ərazi olub. Bərbad girmişin, nə yolu var, nə irizi var, evlərin... Evlərin içində bəziləri təmir edib yüngülləri. Evin çölünə baxırsan, adam diksinir. Xislətləri, niyyətləri. Qurmağa, yaratmağa deyil, dağıtmağa meyilli olublar, öldürməyə meyilli olublar. Kimdənsə nəsə uğurlasınlar, kiminsə nə bilim, mahnısını, yeməyini, mətbəxini, mədəniyyətini. Amma biz bir qəyə şəhətlə bir şey uğurlaya bilmədilər. Bir şey uğurlaya bilmədilər. Məğrurluğumuzu, qəhrəmanlığımızı, vətəni sevməyimizi, bax ona yaxın gedə bilmədilər. Və humanizm olmamızı. Təşəkkür edirik və biz əminik ki, qarşı tərəf Yevlax masasına əyləşməyə cürət tapacaq özündə. Ədalit məhəm, təşəkkür edirik. Mən təşəkkür edirik. Yevlağı istəməsələr, mən onları Kürd Əmrə Zoya xanımın evinə dəvət edirəm. Orada bir erməni müdafiə nazirin bacısı var. Geçsinlər, ondan soruşsunlar, bizim Azərbaycanlı olaraq, Həmin o müdafiə nazirin qardaşı bizə bu qədər cinayət törətməsinə rəğmən, mənim rayonumda, Kürdəmirdə, Zoya xanım Azərbaycanlılarla, bax, qapı bir qonşu olaraq kifayət qədər gözəl münasibətlər var. Zoya xanım onlara anladar. Azərbaycan tolerantlığı nədir? Bəli. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Siz sağ olun. Biz sizə davam edəcək qısa bir aradan sonra. Bizi haqq yolumuzdan döndərə bilməz. Yaşasın Azərbaycan ordusu! İnciler düşsem yok.
Musiqidə əbədləşən bütün bu kompozisiyalar, bütün bu ifalar demək olar ki, mədəni bir abidədir. Çünki bunlar şanlı zəfərimizlə və qalibiyyətimizlə bağlı olan bir nüanslardır. Amma bizim doğrudan da tarixən, xüsusilə də el sənəti olaraq, Oğuzlardan gələn və tarix boyunca mərdlik, şücayət və müqəddəsliyi özündə ifadə edən idman növləri kimi təqdim olunan Alpaqut döyüş növlərini ifadə edən belə bir biz onları dəfələrlə proqramımıza da səhər çağına dəvət etmişik. Belə bir idman növü var. Türklərə məxsus döyüş sənəti hal-hazırda. Belə deyək ki, idman növü kimi də hal-hazırda onunla məşğul olurlar, amma tarixən qeyd elədiyin kimi nailə. Türklər öz ərliyi ilə, mərdliyi ilə, döyüşgənliyi ilə daim seçilib. O xatma, qılınca oynatma, bəli, o ənənə indi də davam eləyir və bir çox Türk xalqları arasında bu yarışlar da keçirilir. Əməkdaşımız Fidan da məhz bu gözəl və incə məqama toxunub, Türk xalqlarının ortaq mədəniyyəti olan Türk döyüş sənəti, Alpaqut döyüşündən, Alpaqut sənətindən danışacaq sujetində. Görək, bu döyüşün hansı incə və seçilən məqamları var? Cəsurluğu, mərdliyi, igidliyi və gücü özündə birləşdirən Turan döyüş sənəti aldı. Alpaqut Türk xalqlarının idman mədəniyyətinin, qədim döyüş texnikalarının müasir sistemlər ilə birləşdirən döyüş sənətidir. Bugün sizə bu döyüş növünün məşqlərini ətraflı göstərəcəyik. Alpaqut sözünün hərfi mənası alp döyüşçü qut-qutsal, yəni müqəddəs döyüş deməkdir və yaxud dediğim kimi bu da Mahmud Kaşqarlı'nın Divan Lüğət Türk əsərindən götürülmüşdü. Və Alpaqut sözünün bir çox mənalara yozulur ki, Alpaqut sözü hər bir tərəfdən hücuma məruz qalan və heç bir tərəfdən ələ keçməyən və hətta son nəfəsinə qədər döyüşən bir döyüşçü deməkdir. Bahadırların bir-birləri ilə əlbəyaxa döyüşdən öncə rəqs etməsi nağıl və dastanlarda da öz əksini tapıb. Elə bu fakt sözü gedən savaş ənənəsinin çox qədim tarixə malik olduğunu göstərir. Alpaqut Turab döyüş sənətinin 5 müxtəlif sistemi var. Ayça, Batur, Caymaz, Qurşaq və Kaço sistemləri ki, Ayça kontakt döyüş sistemidir, Batur mix fight, yəni qarışıq döyüş sistemidir, Caymaz full kontakt, ayaq üstü, məsələn, əl-ayaq döyüş sistemidir, Qurşaq boğucu, qırıcı fəndlərdən, atıcı fəndlərdən ibarət olan bir döyüş sistemidir. Kaçut sistemi isə özünü müdafiə, silahdan müdafiə, silahsız müdafiə və s. bu kimi müxtəlif sopayla, topuzla, qılınçla, şəmşirlə, ağaçla və s. özünü müdafiə, silahdan müdafiə, silahsız müdafiə və soyuq sularla istifadə olan döyüş sistemlərini özündə cəmləşdirən bir döyüş sistemidir kaçut sistemi. Öz milli döyüş növümüz olduğuna görə bu döyüş sənətinə daha çox maraq göstərim. Üskot Dünya birincisi, Azərbaycan çempionatı, Respublika çempionatı, bir dəfə Avrasiya çempionatı, bir xeyli yarışlarda iştirak eləmişəm. Hamısını nailiyyət göstərmişəm, hamısını birinciyəm. Bir ildir ki, bu döyüş sənəti ilə məşğul oluram. Çox sevinirəm ki, Türk xalqlarına məxsus olan bu döyüş sənəti ilə məxsus oluram. Müqəddəs döyüşçü, güclü alpaqut olmaq istəyirsinizsə, cəsarətli, əqidəli, nizam intizamlı və vətənpərvər olmalısınız. Söhbətimiz davam edir, hörmətli tamaşaçılar və Azərbaycan ordusunun şanlı zəfəri hər zaman xalqın, millətin söhbətində, sözündə, müzakirəsindədir və biz 27 sentyabr tarixinə yaxınlaşdıqca bir qürur hissi keçirib və o tarixə bir daha, o dönəmə bir daha nəzər yetiririk. Amma əfsuslar olsun ki, son zamanlarda Qarabağ ərazisində gərginlik, xüsusilə də qanunsuz bir gərginliyin yaranması Azərbaycan ordusunun və Müdafiə Nazirliyinin həyata keçirdiyi legitim və
antiterror tədbirlərinin həyata keçirilməsini labüd elədi. Elə həm söhbətimiz millət vəkili Arzu Nağıyevdə bu barədə bizimlə həm söhbət olacaq və baş verən proseslərin hədəfləri nədən ibarətdir bu barədə söhbət açacağıq. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Təşəkkürüm dəvətinizə görə çox sağ olun. Arzu müəllim, tamaşaçıları çox düşünür. Hal-hazırda bax bu dəqiqə situasiya nə yerdədir, hansı durumdadır? Bax, bu barədə istəyərdik, ilkin olaraq məlumat verəsiniz. Əsas məqsəd, Azərbaycan ordusunun qarşısına qoyulan əsas məqsəd bugün qeyri-qanuni hərbi birləşmələrin o ərazidən çıxarılması, silahların məhvi və ağ bayrağın qaldırılmasıdır. Hı-hı. Dinç əhali ilə heç bir problem yoxdur. İstənilən vaxt dinç əhalinin humanitar dəhliz vasitəsilə döyüş bölgəsindən çıxarılması, lakin silahlıların orada yerləşən qeyri-qanuni hərbi birləşmələr, hansı ki 2020-ci ilin noyabr sazişinə uyğun olaraq çoxdan ərazini tərk etməlidirlər, onların məhv edilməsi və yaxud onların təslim olmasından ibarətdir. Və son məqsəd konstitusiyaya, Azərbaycan qanunlarına uyğun olaraq Xankəndində hakimiyyəti təmin etmək. Əsas məsələlərdən də biri odur ki, əgər doğrudan da onlar təslim olsa, silahları təhvil versələr, icma rəhbəri kimi onlardan kim çıxış edəcəksə, hansı ki, təbii ki, Azərbaycan qarşısında cinayətləri yoxdur, hərbi cinayətkar deyirlər, onlarla danışıqlara getmək və bir daha qeyd etmək istəyirəm ki, tam şəkildə orada Azərbaycan dövlət və dövlətçiliyinin bütün atributlarına uyğun olaraq hakimiyyətin bərpa edilməsi. Əsas məramımız, məqsədimiz bundan ibarətdir. Hətta son Müdafiə Nazirinin keçirdiyi brifinqdə də buna toxunuldu və bir sıra böyük dövlətlərin istər rəhbər səviyyəsində, istər məsələn Amerika Birləşmiş Ştatlarının dövlət katibinin cənab prezident İlham Əliyevə zəngi dayandırılmaqla bağlı əməliyyatların. Orada da biz bir daha şahid olduq ki, cənab prezident konkret olaraq bu əməliyyatların siz də qeyd etdiyiniz kimi labid olduğunu və o vaxt dayanacaq ki, onlar doğrudan da ağ bayraq qaldırıb həqiqi hakimiyyəti qəbul edəcəklər. Hı-hı. Əsas məsəl, məram məqsədimiz bundan ibarətdir. Heç bir dinç əhaliyə qarşı bizim problemimiz yoxdur. Baxmayaraq ki, erməni xüsusi xidmət orqanlarının nəzarətində olan istər kütləvi informasiya vasitələri, digərləri ciddi cəhdlə güyə hansısa təcili yardım avtomobilinin vurulması və yaxud bunları qəsdən edirlər ki, yenə də humanitar məsələləri, insan haqları məsələlərini qabartsınlar. Bu da ümumiyyətlə belə bir məsələ yoxdur. Çünki olsaydı çoxdan orada həlak olanları digərləri sosial şəbəkələrdə göstərədilər. Deməli, bu hamısı təxribat xarakterli yenə də məlumatlardır. Azərbaycan parlamenti də dünya ictimaiyyətinə müraciət qəbul edib və müraciətdə xüsusilə qeyd olunur ki, antiterror əməliyyatlarına qarşı böyük ictimaiyyətin hədəfi bir olmalıdır. Yəni, biz dinç və sülhsevər bir saziş imzalamışıq və buna riayət olunmursa, əməliyyatların keçirilməsi qətiyyətlə davam etdiriləcək. Daha hansı bəndlər var, daha hansı nüanslar var ki, istərdik bu barədə danışırsınız? Azərbaycan parlamentinin rəhbərliyi məhz Azərbaycan və digər dövlətlərlə olan parlamentlər arası işçi qrupların və dostluq qruplarının rəhbərlərinə məhz belə bir tövsiyə vermişdi. Həm bütün demək olar ki, bütün istiqamətlərdə nə qədər ki dostluq qrupları var, işçi qrupları var, onlara müraciətlər göndərilib. Mən Azərbaycan Gürcüstan qrupunun rəhbəri kimi bunu mən imzalamışam, mən də göndərmişəm və düşünürəm ki, bu doğrudan da çox lazım, eyni zamanda mühüm bir sənəd, mühüm bir müraciətdir. Yəni, hər bir dövlət Azərbaycanın haqq səsini başa düşməli, bilməli və bunların necə qanuna uyğun olduğunu, eyni zamanda antiterror tədbirlərinin, yəni lokal bir şəkildə həqiqətən terrorçulara qarşı yönəldiyini dərk etməlidirlər. Yəni, təbii ki,
ermənilər ciddi cəhdlə vaxtı ilə Birləşmiş Millətlər Təşkilatına da müraciət elədilər ki, güya insan haqları pozulur, orada bir şov yaratdılar acılıqla bağlı. Bunların hamısı beynəlxalq qurumlar tərəfindən, beynəlxalq parlamentlər tərəfindən izlənirdi və düşünürəm ki, bu müraciətlərdə də onlar Azərbaycanın haqq səsini, haqlı olduğunu başa düşüb və bunun nə dərəcədə qanuna uyğun olduğunu özlərinin də parlamentlərində müzakirə edəcəklər. Arzu müəllim, tez-tez sərhəd bölgələrdə olursunuz, yəni hadisə yerlərində və mən istəyirəm ki, orduda döyüş şücayətini necə izah eləyərdiniz o döyüş ruhunu? Bəli. Bəli, mən təmsil elədiyim bölgə Tovuz Gədəbəy bölgəsidir. Təxminən 69 kilometr Ermənistanla həmsərhəd Tovuzdur. 120 kilometr Gədəbəydir. Yəni 200 kilometrə yaxın bir ərazi 1988-ci ildən başlayaraq daim təxribata, silahlı münaqişəyə məruz qalan dinc əhaliyə qarşı ermənilər tərəfindən törədilən təxribatla bağlı çox böyük problemlər olub. Lakin bir qarış torpaq belə getmədi, verilmədi. Ermənilər çox cəhd elədilər, insanları qorxutsunlar, oradan qaçırsınlar. Təbii ki, bu proseslərdə vətəndaşlarla bağlı, vətənpərvər vətəndaşlarımızla, sakinlərimizla bağlı ordunun rolu danılmazdır. Yəni, orada yerləşən Azərbaycan ordusu, digər hüquq mühafizə orqanları, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti, Sərhəd Xidməti, bütün demək olar ki, hərbi birləşmələr Azərbaycan xalqının qorunmasında müstəsna rol oynayıb və Azərbaycan xalqı da həmin o ordunun orada olmasından bir daha hiss edirlər ki, doğrudan da bunları qoruyan və Ali Başkomandanın istənilən əmrini yerinə yetirməyə hazır olan bir ordu tərəfindən qorunurlar. Xalq ordu bugün də, dünən də belə olub, vaxtı ilə də belə olub, bugün də əminliklə deyə bilərdim ki, təmsil etdiyimiz bölgədə biz dünən olmuşuq və bu istiqamətdə istər yerli icra hakimiyyəti, istər yerli icra hakimiyyəti nümayəndələri, ordu birləşmələri, hüquq mühafizə orqanları bir yerdədirlər və bir nöqtəyə vururlar. Yəni, ordu və xalq, yerli idarətçi orqanlar hamısı vətən, torpaq, yəni qələbə, bu təxribatçıların sona qədər məhv olması istiqamətində bütün addımlar atmağa hazırdırlar. Arzu müəllim, ötən gündən Ermənistanda xüsusilə də mərkəzdə baş verən hadisələr, gərginlik və baş nazirin istefasını tələb edən insanlar, onlar da bir revanşist əhval ruhiyyəsində sanki yenidən bu məsələnin çözülməsi üçün ümid bağlayırlar. Qarabağdakı qanunsuz silahlılar, Ermənistan silahlı qüvvələri hesab olunurmu? Yəni, bu məsələnin çözülməsi nədən ibarət ola bilər? Bunlar ciddi cəhdlə inkar eləsələr də ki, Qarabağ ərazisində Ermənistandan gəlmiş silahlı birləşmələr yoxdur. Lakin biz bunun son vaxtlar şahidi olduq. Müxtəlif tələbə adları ilə oranı tərk edən, əsasən Paşinyanın anadan olduğu ərazilərdən, Dilican, İcvan tərəfdən olanların necə tərk etməsinin biz şahidi olduq. Onların hətta saç düzümündən də məlum idi ki, bu adi tələbələr deyil, bunlar doğrudan da orada vuruşan qeyri-qanuni silahlı birləşmələrdir. Və yaxud Ermənistan ordusunun çağırıcıları, hansı ki çağırılıb orada dislokasiya olublar, onlardan ibarət idi. Bu danılmaz faktlardır ki, orada tək Qarabağda yaşayan ermənilər deyil, orada müxtəlif ölkələrdən gələn terrorçular, eyni zamanda həmin o terror dəstələrinə cəlb olunmuş yerli sakinlərdən ibarət orada qurumlar var. Yəni, bir daha qeyd etmək istəyirəm, orada üç kateqoriyaya bölsək əgər Azərbaycan konstitusiyasına uyğun olmaqla yaşamaq istəyənlər var. Eyni zamanda müxtəlif vaxtlarda ora köçüb məskunlaşmış terror dəstələrində olanlar var, hərbiçilər var. Bir də təbii ki, bu özlərinə müxtəlif vəzifələr təyin edib, separatçı qüvvələr, müxtəlif vəzifələr, müxtəlif qondarma seçkilər keçirənlər var. Yəni, bizim bugünkü mübarizəmiz heç də o dinç əhali ilə, hansı ki Azərbaycanla birgə yaşamaq istəyir, onunla deyil, dəfələrlə biz müraciət etdik, danışıqlara gəlsinlər. Lakin bunu da başa düşmədilər, humanist addımlar atıldı. Ermənistana gələndə, bugün Paşinyan
dünən verdiği beyanatda ki, Azərbaycan-Ermənistan sərhədində sakitçilikdir. Hı hı. Bu bunları daha da qızışdırıb. İkinci məsələ də ondan ibarətdir ki, vaxtilə həmin Qarabağın ərazisində müxtəlif birliklərin rəhbərləri olmuş, həmin o səhra komandirləri Qarabağın hesabına çox böyük vəsaitlər əldə edərək Ermənistanda vəzifələr tutub. İndi özlərini müxalifət elan edərək məhz Paşinyanın devrilməsini çalışırlar. Üçüncü məsələ Rusiya faktorudur. Yəni bunlar ciddi cəhlən çalışırlar ki, sülh məramlı qüvvələr məhz bu keçirilən tədbirlərə mane olsun. Orada da məlumdur ki, onların 2020-ci ilin noyabr müqaviləsinə uyğun olaraq mandatında münaqişə edən tərəflərə heç birinə yardım etmək deyil, eyni zamanda müdaxilə etmək hüquqları da yoxdur. Özlərinə qarşı silah çevirlərsə, bunlar nəsə edə bilər. Və Rusiya səfirliyinin bunlar qarşısında keçirdikləri mitinglər, bunlar hamısı bundan xəbər verir ki, kimsə gəlsin bunların əvəzinə vuruşsun. Və yaxud ordu hissələri Rusiyanın Ermənistanda yerləşən hərbi birləşmələri oranı tərk etsin. O da tərk edən deyil, məlumdur ki, dəfələrlə qeyd olunub ki, Ermənistan-Türkiyə sərhəddi bu NATO və Rusiya sərhəddidir. Və Rusiya da oradan getməyəcəkdir. Və bunlar güya kollektiv təhlükəsizlik müqaviləsinin üzvü kimi bunlar bunlara kömək etməlidirlər. Yəni sərhəddə problem yoxdur. Azərbaycan heç bir dövlətin eyni zamanda Ermənistan ərazisinə keçmək və yaxud orada hansısa əməliyyatlar aparmaq niyyətində deyil. Biz öz ərazimizdəyik. Lakin Rusiyaya qarşı bu ritorika eyni zamanda dəfələrlə Amerika Birləşmiş Ştatlarından onların hərbi birləşmələrin keçirdiyi təlimlər, Rusiya yönümlü blogerlərin həbsi və Paşinyanın həyat yoldaşının Ukraynada verdiyi bəyanatlar. Bütün bunlar bir kompleks şəkilində Rusiyaya qarşı bir qısqançılıq yaratmışdı. Və Rusiya rəhbərliyi də bunun cavabını vaxtında verdi. Və düşünürəm ki, o saman çöpündən yapışma bir məsələsidir. İndi də Rusiyanı günahlandırmağa çalışırlar. Arzu mənim, təşəkkür edirik. Çox sağ olun. Və hadisələrin gedişatını ümumiyyətlə, ictimaiyyət nümayəndələri də izləyirlər və yeniliklər olduqca biz canlı yayımlarda, hətta Müdafiə Nazirliyinin təşkil etdiyi briefinglərdə bu məlumatı mütəmadi olaraq tamaşaçılarımıza da ötürürük. Bizim isə həm söhbətimiz millət vəkili Arzu Nağıyev idi. Təşəkkür edirik Arzu. Mən də sizə təşəkkür edirəm və düşünürəm ki, Xankəndində Azərbaycan bayrağının dalğalanması ilə bu antiterror tədbirləri, həyata keçirilən tədbirlər uğurla nəticələnəcək. Təşəkkür edirik. Siz sağ olun. Təşəkkür edirik. Minnətdar. Qısa aradan sonra görüşəcəyik. Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuq ki, ayıla bilmir. Ermənistan baş naziri Cıdır düzündə sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına. Kömək istəyir, imdad diləyir. Özünü alçaldı, xalqını alçaldı. Bizim əskərlərimizin, zabitlərimizin canı, qanı bahasına biz bu torpaqları azad edirik. Beynəlxalq hüququn kənarında heç bir addım atmırıq. Ermənistan torpağına girmirik. Öz beynəlxalq birlik tərəfindən tanınan torpaqlarımızı bərpa edirik. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mani olmasın. Vasitəçi neytral deyilsə, o vasitəçi ola bilməz. Bəndi vasitəçi ölkələr yeni bir funksiya fikirləşdirlər. Nə ilə məşğul olacaq? Əziz həmvətənlər, mən sizə söz vermişdim ki, hələ müharibənin ilk günlərindəki düşməni biz torpaqlarımızdan qovacaq, sona qədər qovacaq.
Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Məncə səhərlərin ən gözəli elə qalibiyyət dolu səhərlərdir. Bəli. Və biz də çalışırıq ki, qalibiyyət dolu xəbərlərlə hər səhər sizin evinizin qonağı olaq. Zəfər dolu, qəhrəmanlıq dolu. Bəli. Azərbaycan televiziyasının efirində, Mədəniyyət kanalında efir siyasətində dəyişiklik edilib və proqramlarımızda biz vəziyyətlə bağlı mütəmadi olaraq dəyişiklikləri və yenilikləri, yeni uğur dolu məlumatları çalışacaq ki, proqramımız boyunca sizlərə ötürək, hər hansı bir dəyişiklik haqqında mütləq bu barədə məlumat veriləcək. Bəli, əziz tamaşaçılar, yenə də təkrar olaraq vurğuluyuruq ki, rəsmi mənbələrdən məlumat əldə edəyim. Efrimiz isə yekunlaşmaq üzrədir. Təşəkkür edirik bizi izlədiyiniz üçün, bizə baxdığınız üçün. Yeni xoş xəbərlər ümidi ilə sizi ilə sağollaşırıq və Azərbaycan əskəri. Möhkəm dayan, Azərbaycan xalqı səninlədir.